çoğumuzun ablası tazim ediyorum karşıya. Salam sabahınız xeyir olsun. Bütün Touch Show tamaşaçılarına sevgi dolu gün, uğurlu bir iş həftəsi diləyirik. Təşəkkür edirəm uşaqlar. Ümid edirik ki, bu həftə də sizin üçün çox uğurlu və arzu etdiyiniz kimi keçər. Artıq gündəlik nələr olacaq, bunu Dominanta qrupu deyir. Bir ifa ilə hər bir şeyi, nəinki həftə boyu, gündəlik, bütün illik hansı mövzularımız olacaq, nə olacaq hamısını açıqlayırlar. Uşaqlar, sabahınız xeyir olsun. Necəsiz? Necə istirahət etmisiniz, necə yatmışsınız, necə qalxmışsınız, nə yemisiniz, nə içmisiniz, harda olmuşsunuz, hansı musiqiləri hazırlamışsınız? Hər vaxtınız xeyir olsun, Tacir xanım. Yəni belə, yəni məşq eləmişik, istirahət deyəndə efirə hazırlaşmışıq. Yeniliklər var, hə? Bugün yeni musiqilər yəqin ki, hazırlamışsınız. Gəncsiz, gənclərin də ürəyi həmişə coşqu ilə dolu olur. Belə deyək də, alovlanır, alışır, yanır. Yox, alovlandırmaq üçün biz varıq, yəni biz alovlandırıq. Artıq alovlanandan sonra yanmaq üçün o sizin özünüzdən asılıdır. Ancaq çox yanmayın. Deyir, tez alışan tez yanar, tez kül olar. Uğurlar uşaqlar, bir daha hər birimizin sabahı xeyir olsun. Bəxtiyar bugün bizimlədir, mətbəximizdədir. Görək, Bəxtiyar bəs nə hazırlayacaq? Sabahın xeyir, Bəxtiyar, necəsən? Sabahınız xeyir, çox sağ olun. Siz necəsiniz? Çox sağ olun, təşəkkür edirəm. Yanıma da ərzaqları düzmüsən, səhər-səhər də adətən mən nəinki yemirəm, hətta heç çatdıra da bilmirəm. Hər şeyi çatdırıram, ancaq bir yeməyə çatdıra bilmirəm. Saat 7-dən oyanıram, 7-dən 10-a qədər qaça-qaça elə özümlə məşğul oluram. İndi də sən də bişmiş ərzaqları gətirmişsən, yığmışsan mənim yanıma. Salamlaşa da bilmirdim, ərzaqların iyisi məni burada valeh edib. Salat olandan sonra laf valeh eləyər sizi. İnşallah. Nə salata hazırlayırıq? Mimoza salata hazırlayacaq bugün. Tərkibini deyim. Deyin, deyin, tərkibini deyin. Bir neçə dəfə tərkibini təkrarlayaq ki, ola bilsin ki, qaçıran bizim tamaşaçılarımız olur, gec qalxan bizim tamaşaçılarımız olur. Mimoza salatı yəqin ki, sevilən salatlardan biridir. Evdə hər kəs hazırlaya bilər bunu. Deməli, bişmiş kartof, yer kökü, yumurta, toyuğun döşəti, təzə xiyar, duzlu xiyar. Yəni, bunun tərkibinə bunlar çox vaxtı əlavə etmirlər, amma mən həmişə onu əlavə edirəm. Nəyi? Duzlu xiyar və təzə xiyar. Az miqdarda, yəni əlavə etsəz. Dadını dəyişmək üçün çox gözəl olar. Bir də dekorasiyadan təri, üstünə pendir. İçinə də pendir vura bilərik. Bəli. Mayonezlə özümüz qarışdırıb, bəli. Nuşicanlıqla yiyəcəyik. Artıq hazırladıqdan sonra baxacaq görə, mən hər zaman deyirəm ki, insanın əlinin duzu olmalıdır. Eyni ərzaqlardan hər kəs istifadə eləyə bilər, eyni cür salat hazırlaya bilər, ancaq baxır onu kim hazırlayır. Bax, bir duzlu xiyar, yəni ki, mimoza salatında bəzi insanlar istifadə etmir, bir duzlu xiyar artıq onun, bir də deyil, bir az duzlu xiyar artıq onun dadına daha da ləzzət qatacaq. Artıq ləzzətini biz sonra biləcəyik, belə də götürəndə mayonezimizi də özümüz hazırlayırıq. Çox daha mağazaya getməyə ehtiyac yoxdur mayonezi. Hazırladığımız mayonezi nə qədər soyducuda saxlaya bilərik? Uzağı, yəni 3 gün saxlamaq olur. 3 gündən artıq saxlamaq olmaz, hə? Hətə elə bazar günü hazırlaya bilərik, 3 gündə onu saxladıq, 3 gündən sonra bir də özümüzə əziyyət verib, işdən sonra onu hazırlaya bilərik. Uğurlar, başla sən salatını hazırlamağa, mən isə istəyirəm keçin bizim sponsorumuza, sponsorumuzu təqdim eləyək, sonra isə keçərik bizim qonaqlarımıza. Sponsorumuz isə Pharmona kosmetik məhsullarıdır, əziz xanımlar, elə bugünkü mövzumuz da gözəlliklə bağlı olduğuna görə siz Pharmona kosmetik firmasının məhsullarını da alıb çox gözəl, çox baxımlı ola bilərsiniz. Yəni, burada nəinki üzə qulluq, həm də saç dərisinə qulluq üçün xüsusi şampunlar var. Şampunlar, ampulalar, yağlı, quru saçlar üçün xüsusi şampunlar var. Kəpəyi aradan qaldırmaq üçün şampunlar var. Üzün dərisinə dərindən qulluq etmək üçün, təmizləmək üçün toniklər var. Üz ləkəsini, üzdə olan qırışları, gözaltı qırışları, əldə olan qırışları aparmaq üçün xüsusi vasitələr var. Masaj üçün istifadə etmək üçün xüsusi
kremlər, gellərdən bax, burada əldə edə bilərsiniz. Bir də hər zaman artıq əvvəllər bu bəylərin problemi idi ki, ayaqda pis qoxu gəlirdi. İndi xanımların da problemidir. Çünki bir də görürsünüz ki, bir ayaqqabını bir neçə gün ardıcıl olaraq geyirik. Ardıcıl olaraq geyirikdə isə artıq bu qoxu gəlir. Və ayağımızda müxtəlif problemlərlə rastlaşırıq. Bu problemlərlə rastlaşmamaq üçün siz burada olan ayaq üçün xüsusi olan kremlərdən də istifadə edə bilərsiniz. Bir də xatırladım ki, Azərbaycanın bütün bölgələrinə çatdırılır. Bu Farmona kosmetikaları çatdırılması isə pulsuzdur. Siz bu telefon nömrələri ilə əlaqə saxlayıb həm geniş məlumat da ala bilərsiniz, həm də sifarişinizi verə bilərsiniz. 055 671 67 54 070 244 08 15 022 255 14 11. Bir də xatırladım ki, Farmona kosmetik firmasının xüsusi distributoru, əsas distributoru AMS şirkəti də Azərbaycanda. Gedin, alın, istifadə etdikdən sonra artıq siz də keyfiyyətini görəcəksiniz. Çox sağ olun. Bugünkü mövzumuz sizə payız fəslində dəriyə qulluq. Yəni, dəriyə qulluq etdikdə hər zaman deyirik, ancaq xüsusi düzgün qulluq necə lazımdır? Bax, onu deyəcəyik, məsləhətlərimiz olacaq, maska reseplərimiz olacaq. Bir də saç tökülməyinə görə, bu saç tökülməsinin qarşısını necə almaq lazımdır, saçlara necə qulluq etmək lazımdır, hansı maskalardan istifadə etmək lazımdır bunları. Düzgün makyaj payız fəsli gələndə bilirik ki, mövsüm dəyişəndə artıq biz geyim tərzimizi də dəyişirik. Geyim tərzimizi dəyişdikdə də biraz hardasa makyajımıza təsir göstərir ki, makyajımızda da dəyişiklik etsək, xüsusi tonlardan istifadə etsək, daha gözəl görsənə bilərik. Çünki yayda hardasa biraz al-əlvan geyirik, payızda isə biraz bu al-əlvan rənglərdən az miqdarda qaçırıq ki, hava soyuyur, yağışlar yağmağa başlayır. Makyaj da, bax, onu tamamlayır. Qonaqlarımız isə bizim daimi kosmetologumuz Zita xanımdır. Sabahınız xeyir, Zita xanım. Xoş gördük, sabahınız xoş gəlmişsiniz. Həftəniz çox uğurlu olsun. Çox sağ olun, sizlə bahəm. Yəqin ki, tamaşaçılar, siz o qədər gözəl bir mövzu qoymuşsunuz ki, bütün bizim tamaşaçıları narahat eləyən və maraqlandıran bir mövzulardan biridir. Və mövzu ona görə çox maraqlıdır ki, artıq da fəslimizin dəyişən bir vaxtında, yəni bizim dərimizdə də, bizim saçlarımızda da, ümumiyyətlə bütün vücudumuzda çox dəyişikliklərlə biz rastlaşırıq. Buna görə düzgün, biz əgər özümüzə düzgün baxımlıq etsək, mən elə gəlir ki, heç bir zaman o narahatçılığı hiss etmərik. Bir daha da hamının sabahı xeyir olsun. Yəqin ki, veriliş zamanı çox ətraflı və çox gözəl məlumatlar məsləhət verərik tamaşaçılara. Ümid edirik deməyəcəm, çünki artıq sizin məsləhətlərinizi də bilirik. Çox sağ olun. Yəni ki, telefon nömrələrimizi heç xatırlatmamışam. İstədim deyəm, elə bizim telefon bağlantısından bizim tamaşaçılarımızın zənginə də cavablarınızı deyişdirik. Birdən yadıma düşdü ki, telefon nömrələrimizi xatırlatmamışam. Yeri gəlmişkən 264-12-12 nömrələ 022-264-12-12 nömrəsi aktiv və bütün taşro tamaşaçılarının ixtiyarındadır. Arzu edən tamaşaçılarımızın sualları varsa, buyurub canlı yayımıza qoşula bilərlər. E-mail poçt ünvanımız isə tatshow@kepestv.az vasitəsilə yeniliklərimizi, anonslarımızı, sabahki qonaqlarımız kim olacaq, bax onları izləyə bilərsiniz, suallarınızı qeyd eləyə bilərsiniz, ürəyinizdən keçənləri yaza bilərsiniz veriliş haqqında. Yəni mən ünvanımızı xatırlatdım. Çox sağ olun Zita xanım. Düzgün makyaj haqqında isə yenə də elə Pərvanə xanım da bizim daimi qonaqlarımızdan biridir. Pərvanə Ələkbarova, stilist, vizajist. Sabahınız xeyir olsun. Soyadla heç vaxt müraciət etmədiyimə görə soyada baxmaq məcburiyyətindəyəm. Necəsiz? Çox sağ olun. Hamının sabahı xeyir. Bütün tamaşıçılarımıza salamlayıram. Mövzunuz payıza aiddir. Yəni, yay fəslindən payıza keçəndə əsl məqamıdır ki, saçlara qəşəng qulluq olsun. Yəni, bugün mən quru saçlar üçün maska deyəcəm. Bir də gündəlik xanımlar xoşduyurlar fenlə düzləşdirsin saçları. Yəni elə bir xanımlar üçün də maska verəcəm. Yəni istifadə edənlər
xeyrini də görərlər. İnşallah, hər zaman Kübar xanımlar evinə buradan təşəkkür eləyirdim. İndi Artego salonuna təşəkkür eləyirəm ki, yəni gündəlik mənim həm baxımlı olmağım üçün onlar bütün kollektiv şəkildə başda Pərvanə xanım olmaqla, yəni köməklərini əsirgəmirlər. Çox sağ olun, əlinizə sağlıq. Aha, və Leyla Fərmanova bizim vizaj olunacaq xanımımız. Sabahın xeyir Leyla, necəsən? Sabahınız xeyir. Onu da qeyd edim ki, Leyla xanım da bizim həmkarlarımızdandır, bizim vizajistimizdir. Əllərinə sağlıq, yəni onların da əlləri ilə bax, hazırlanırıq, çıxırıq burada. Yəqin ki, baxımlı görsənirik. Təşəkkürlər, bu günlərim biz özümüz onu bəzəməyə qərar vermişik ki, Leyla xanımı makyaj edəcəksiniz. Hə? Saç düzümü necə olacaq ya yox? Saç düzümü gündəlik bir sadə bir... saç düzümü ola bilər, ancaq belə götürəndə biz nəzərdə tutmuşuq ki, makyaj və qulluq, əsas qulluqdur Zita xanım. Həmişə belə bir şey öyrənmişəm daha ki, bir də üzr istəyirəm. Əgər ağ çiçəyimi unutsam, onlar məni bağışlamazlar. Siz bağışlaya bilərsiniz. Ağ çiçəyim gün salonuna təşəkkür eləyirik ki, hər gün baxanda doğrudan da insanın ruhu açılır. İnsanın gözü gözəlləşir. Əgər siz də həmişə gözəllik görmək istəyirsinizsə, xüsusi mərasimlərdə deyil, adi günlərdə də bax gedin ağ çiçəyim gün salonuna bir dəstə çiçək alın, gətirin, qoyun evinizə, sevdiyiniz insanlara. Xüsusi mərasimlərdə hədiyyələr verin. Ağ çiçəyim gül salonunun ünvanı isə Gəncə şəhəri Şeyx Bahəddin 35-də yerləşir. Belə, Zita xanım, qulluqdan başlayaq. Çünki dəri quruyur, köbutlaşır. Köbutlaşanda da nə yaranır? Artıq qırışlar. Biz də adət etdiyimizə görə istifadə etdiyimiz elə eyni kremlərdən istifadə edirik. Üzümüz biraz yağlanır, quruyur. Ancaq mənim üzüm şəxsən o qədər qurudur ki, inandırım sizi, yəni verdiyiniz kremlər artıq təsir eləmir. Yeni kremlər lazımdır. Yəni bunu demək istəyirdim. Bilirsiniz, niyə təsir eləmir? Çünki eyni bir kremdən hər bir zaman istifadə etmək olmaz. Siz bunu yaxşı vurğuluyorsunuz. Kremlər mütləq və mütləq dəyişilməlidir. Maskalar da dəyişilməlidir. Ümumiyyətlə, üzü qulluqdan ötürü biz hər zaman eyni bir geyimdə çıxa bilmərik. Yəqin artıq onu demək olar ki, gözlərimiz də yorular. Bizə baxan insanlar da biz onlar üçün çox maraqsız olduğumuz kimi. Elə də bizim üzümüzə, yəni eyni bir qaydada, eyni, bilirsiniz, bax, mənim yanıma çox xanımlar müraciət edirlər. Və mənim ilk sualım xanımlara bu olur ki, nədən istifadə edirlər? Çünki yaşını nəzərə alaraq, çünki bəzən görürük ki, elə bir xanımlar, elə bir kremlərin adlarını deyirlər. O heç onun nə yaşına, nə də üzünün quruluşuna, dərisinə heç biri aid olan krem deyil. Və nə qədər də biz deyirik ki, məsələn, hansısa bir mağazadan, yoxsa kosmetolog düzəltdiyi kremlərdən deyirik ki, bu krem mənə yaman düşür. Bu mənim üzümə yaman düşür, bu krem mənim üzümə düşmür. Belə söhbət ola bilməz. Yəni artıq üz doyur, o kremdən doyur. Yəni kremləri ona görə kosmetolog düzəltdiyi kremlərin fərqi, saçda olan kremlərdən fərqli budur ki, yəni hər zaman nəyisə dəyişdirir. Hansısa yağları dəyişdirir, hansısa lazım olan yəni krem alınmaqdan ötürü hansısa bir məhsulları dəyişdirir və onu vuran bir zaman, üzə onu edən bir zaman, yəni fərqini çox tez görürük. Elə də bizim maskalarımız. Ancaq mən... Maskalara keçməzdən əvvəl üzr istəyirəm Zita xanım. Buyurun. Bir neçə ardıcıl olaraq suallarımı verim. Buyur, buyur. Çünki, siz çoxdan məni görmüşsünüz, buyurun. Həm çoxdan da sizi görməm, həm də mən fikirləşirəm ki, bütün xanımların narahat eləyən suallar olacaq. SPF tərkibli kremlərdən istifadə eləyirdik. Yəni, bəli, bunu artıq payıza doğru gedirik, günəşin şuaları azalır. Nə vaxta qədər davam eləyə bilərik? SPF tərkibində olan kremlər ümumiyyətlə il boyu, il boyu istifadə olunmalıdır. Ancaq bəzən görürsünüz, məsələn, biz hansısa dekorativ kosmetikadan, yəni krem pudradan demək olar ki, satışda alırıq, onun tərkibində yazılıb, məsələn, SPF 15, SPF 10. O mütləq və mütləq olmalıdır. Nədən? Çünki bizim dərimiz istər qış aylarında, istər yay aylarında nədən qorulmalıdır? Məsələn, biz yayda günəş şualarından qoruyuruq, ancaq havalar soyduqca, yəni soyuğa, küləyə, demək olar ki, sərt havaların birdən dəyişməsinə ondan qoyuruq. Və tərkibində əgər SPF tərkibli varsa, bu özü istər-istəməz bizim dərimizi qoruyur. Sizin sualınız SPF haqqında qurtardısa, mən bir dənə... Bitti, buyurun. Bitti. Qulluğa qalanda, qulluğa qalanda, qulluq o demək deyil ki, Tacirə xanım ilə yalnız və yalnız hansısa kremdən, maskadan istifadə etməlisiniz. Qulluq ondan ibarətdir ki, hər bir insan, yəni qadınlara da aiddir, bəylərimizə də aiddir.
Yani biz dərimizi çox sevməliyik, dərimizə qulluq etməliyik. Bak görürsünüz, biz adəti şəkildə səhər tezdən üzümüzü yuyuruq, saçlarımızı səliqəyə salırıq. Evdən çölə çıxmasaq da, yani bu hər kəsə bir aid olan bir prosedur demək olar. Yani elə bir prosedur var, yani bəzi insanlar düşünürlər ki, bunu edə də bilərlər, etməyə də bilərlər. Ancaq masajın özü, mən masaj haqqında söhbət etmək istəyirəm. Masaj özü nə üçündür? Məsələn, biz belə düşünməli deyilik ki, elə masaj biz dərimizi, istər bədənimizi, istər üzümüzü, yəni əllərimizlə narahat edirik, yəni möhkəm, məsələn, əzələlərimizi incidirik, elə deyil. Ümumiyyətlə, masaj nə üçün lazımdır? Masaj o qədər dərinin gözəlliyinə vacibli olan bir qulluqdur ki, nədən? Üzünün dərisi çox gözəl olur, qırışların yaranmasına qarşısını alır. Əgər biz masaj ediriksə, istər bədənimizdə, istər üz nahiyyəmizdə, yəni fərq etməz. Yəni qan dövrünə çox gözəl fərq edir. Əgər bizdə üzümüzdə qan dövrü ya bədənimizdə qan dövrü yaxşı deyilsə, biz ardası çox böyük narahatçılıq hiss edirik. Bəzən mən sadəcə bir misal deyim. Baxırıq ki, məsələn, insanlar deyir ki, mənim nəsə əllərim uyuşur, ayaqlarım uyuşur. Yəni baxırıq ki, heç bir problemi yoxdur. Nə çivzələr var, nə məsələn göyərtilər var, nə. Bu hamısı nədəndir? Yəni qan dövrünün düzgün olmamağındandır. Və üzə ilk öncə qulluq etməmişdən əvvəl hansı kremdən, hansı maskadan ən çox biz istifadə etsək də mütləq və mütləq biz masaj olunmalıyıq. Masaj bəzən soruşurlar ki, məsələn, neçə vaxtdan bir masaj oluna bilərik? Aha, hansı aradan bir? Hansı aradan bir? İldə iki dəfə, ildə qanunu, yəni bizim bir masaj kursumuz 4 həftə olmalıdır. Bir masaj kursumuz. 4 həftə ardıcıl olaraq bəli, hər gün. Bəli, 4 ola bilər gün aşırı olsun, ola bilər məsələn 2 gün. Ancaq əgər biz o masaja başlamışıqsa, deyirəm gəlin başlamayaq çünki fasilə vaxtımızdır. Buyurun. Gedək fasiləyə, qaydandan sonra masajla davam eləyərik. Çox qısa fasiləmiz var. Fasilədən sonra qaldığımız yerdən davam edəcəyik. Çox sağ olun uşaqlar, qalmışdıq üz masajında, düzgün masaj hansı aralardan bir etmək lazımdır və nə qədər vaxt davam etdirməliyik. Bir az sonra ancaq burada artıq məni bu gözəl ətir mətbəximizə çəkir. Görək Bəxtiyar nə iş görüb, yəni salatı artıq hazırlamağa başlayıb, qaçırmayaq ki nəyi necə edir və keçək Bəxtiyarın yanına. Bəxtiyar, bəli. Nə hazırladın? Burada dayana bilmirəm, mən bugün. Hələ hazır deyil. Bilmirəm bugün mənə nə olub. Hələ hazır deyil. Yaxşı, bəs neynəmizə? Bəli, hazır olmamalıdır. 2 saat vaxtımız var. Yəni deməli, bu vaxtda müddətində. Kokteylimiz olacaq, heç kokteyli demədin. Əlbəttə, bugün olacaq, hə? Keçən verilişimizdəki hazırladığımız kokteylin ikinci hissəsi var. Düz. Hə. Keçən dəfə biz kokteyl hazırlamışdıq. Həmin kokteylin ikinci hissəsi yoxsa? Bəli, onun üçüncü hissəsi də var. Üçüncü hissəsi var. Bəli, birini hazırladıq, bugün hazırlayırıq, 3 olur. Birdən sonra 3 gəlir. Xeyr. Bugün ikincini hazırlayacağız. Aha, və üç nədir? Üçüncü də, yəni onun bir başqa növü var da, həmin kokteylin. Bu mən dediyim kokteyllər, bunlar fitness kokteyl adlanır. Pi yandıran.
Bəli. Onu ancaq məşqdən sonra o kokteylləri içən adamlara effekt verir o. Aha. Həmin kokteyllər. Əgər məşq eləmirsə, bədənini, yəni belə nə deyim, idmanla məşğul olmursa, yüngüldə, səhər duranda, yəni heç bir hərəkət etmirsə, bədəni qızışdırmırsa, hərəkət edəndən sonra həmin kokteyli içən adama, yəni effekt verir o. Çox gözəl piyləri yandıran bir kokteyldir. Bugün göstərərəm, baxarsınız, yəni yaxşı kokteyl olmalıdır. Aha, görək də dadına baxarıq. Evet. Ancaq indi mimoza salatını hazırlayırıq. Mimoza salatı deməli, deməli kartofu sürkəsindən keçirdirik. Hı-hı. Arasına mayonez vururuq. Toyuq filesini əlimizlə didirik. Yəni əllə didəndə salat çox incə alınır. Yüngül salat alınır. Yer köküdür, yumurtadır, onlar hamısı sürkəsindən kesilir. Hər qatına mayonez vurulur. Bu, yəni hazırlayanda çox gözəl. Lay lay bunu biz sürkəşdən bizim kartofdur, pendirdir, yer köküdür, yumurtadır keçirəcəyik. Ancaq toyuğun filesini didirik. Bir şey deyim, bir də görürsən, bax belə qat-qat salat hazırlayanda haradasa duzunu çox əlavə eləyirik. Onun duzunu çox əlavə etmək salata ümumiyyətcə, yəni duz vurmaq çox az miqdarda, yəni duz vura bilərik. Bizim mayonezimizdə, yəni onun özündə duzluq olduğuna görə, yəni hər qatına biz mayonez çəkirik. Ona görə salat, yəni ehtiyac yoxdur hər duz tökməyə. Mən ərzaqlar duzlu olmadan yeyə bilmərəm. Tək əgər yəni az miqdarda kim duzlu yeməsə, deyilə düzdür, ziyandır, ancaq düzdür, yeməsən də alınmır. Gözəl. Salat ona görə salatdır ki, yəni bu sağlam qidadır, bəli. Sağlam qida. Ona istiot vurmaq, yəni duz vurmaq. İstiot heç vurmursuz. İstiot bəsəylər xeyirdə axı. İstiot yəni salatda deyil. Bilirsiniz, ətirindən ötəri, yəni az miqdarda vurmaq, amma belə salata istiot işlətmək mən düşünürəm ki, yəni düzgün deyil. Aha, düzgün deyil, ancaq artıq bu insanların damaq zevkinə bağlıdır. Kim istəyir, yəni kim istəsə əlavə eləyə bilər. Ancaq biz eləmirik. Bəli. Çünki biz burada tam sağlam salatdımı, sonra isti xörəklərin reseptləridir, hansı ki biz sujet şəklində çəkib hazırlayacaq, onu da verəcək. Əllərinə sağlıq, hazırlamağa başla, sən işindən etməyim. Sonra isə günah məndə olur ki, gəlirəm yanında dayanıram, sən işini çatdırmasan. Ancaq xahiş edirəm, kokteyli elə hazırla çatdır ki, mən onun dadına baxım. Keçən dəfə də hazırladığımız kokteylin reseptini elə tez-tez dedim, bəlkə də heç bizim tamaşaçılar onun reseptini götürə bilmədi. Belə, keçək bizim Zita xanımımıza, hansı ki masajla bağlı mövzusu yarımçıq qalmışdı, ilə qaldığımız yerdən davam edəcəyik. Buyurun Zita xanım, masajda qalmışdıq. Masajda qalmışdıq, yəni biz nədə qalmışdıq ki, yəni masaj etmək müddəti nə qədərdir? Aha. Yəni hər bir kəs əgər ildə 2 dəfə mütləq və mütləq və masajın yaş dövrü 30 yaşından sonra vacibdir. Yəni 25, 26, 30 yaşına qədər də edə bilər. Bilirsiniz, masajların da hər cürə növü var. Var müalicəvi masajlar, var kosmetik masajlar. Yəni bir neçə növ masajlar var. Mən bu günləri söhbətim yəni kosmetik masajdandır. Müalicəvi masaj bəli 10 yaşında da etmək olar, 15 yaşında da etmək olar. Yəni masaj sözü anlayış o deyil ki, bilirsiniz, bəzi insanlar çox sevirlər ki, məsələn, bədənləri ağrıyır, əzəlləri ağrıyır, yəsa soyuq olur, ümumiyyətlə vərdiş halında elə kim gəldi, deyilir ki, sən lan məni masaj elə. Masajın özünün düzgün demək olar ki, masaj cizgiləri var. Yəni bəzən düzgün masaj olunmayanda, bax biz çalışırıq ki, məsələn, üz masajına gedirik ya gözümüzün altı tuluqlanıb, torbalanıb, onları aradan götürməkdən də bu masaj vasitəsilə onları götürmək olar. Ancaq əgər masaj düzgün olunmursa, onun əks tərəfi odur ki, əksinə biz onun daha da çox məsələn, əgər gözlərinin altı şişkindirsə, gözlərinin altında qırışlar varsa, əgər masaj düzgün, masaj cizgiləri ilə olunmursa, onun deməli əks təsiri ola bilər. Ancaq, məsələn, biz vücudumuzu, qollarımızı, ayaqlarımızı, hər bir kəs yəqin işdən gələndən sonra yorğun olur, ayaqları narahatçılıq verir. Düzdür, məsələn, evdə olanlara deyirsən ki, mənim ayaqlarımı masaj elə, əllərimi masaj elə, ya kürəyimi masaj elə. Onu sadəcə olaraq, demək olar ki, əzələləri biraz oyadırlar. Düzdür, insanlar ondan yüngülləşir, amma ona masaj demək olmaz. Və mən bir daha da təkrar etmək istəyirəm masaj haqqında söhbətimizdə.
hansı bir vəziyyətdə kimlərə masaj etmək olmaz? Masaj etmək olmaz o insanlara ki, baxmayaraq ki, məsələn, 30 yaşı var, istəyir üzündə bir problem olmasın. Əgər üzdə çivzələr var, masaj etmək olmaz. İrinli, əgər çivzələr varsa, ümumiyyətlə, bəli, iltihaplı olmaz. Xəstəliklər var, məsələn, girpisti, ondan sonra başqa bir, məsələn, dəri xəstəlikləri var, o zaman masaj etmək olmaz. Əvvəlcə gərək biz müalicə olunaq, ondan sonra da biz masaj edə bilək. Müddəti isə yenə də təkrarən deyirəm, əgər biz ildə 2 dəfə masaja başlamışıqsa, biz onu ara vermədən, bəli, siz bayaq dediniz ki, hər gün ola bilər ki, onu 4 həftə ərzində eləyə bilməsən, lap həftədə 2 dəfə etsin. Ancaq o, əgər başlayıbsa, o masajın təsirini görməkdən ötürü, qan dövrü düzgün demək olar, dövr eləməkdən ötürü, yəni onun fərqini görmək istəyirsə, 4 həftə ərzində, həftədə ildə 2 dəfə fəsil fərq etmir. Yəni, çox adamlar var ki, məsələn, görürsünüz, məzuniyyəti yayda olur, qışda olur. Ancaq biz özümüzə baxımlı olmaqdan ötürü, yəqin ki, veriliş zamanı saça da qulluq, üzə də qulluq. Biz elə krem sürtməklə heç bir zaman biz o gözəlliyə nail ola bilmərik. Çünki krem sürtmək, bəli, kremin də, maskanın da... Yəni, dərimizi şəffaf etməyəcək. Bəli, dərimizi şəffaf eləməkdən ötürü, bəli. Elə hesab eləyək ki, məsələn, biz üzümüzdə nəsə edirik, amma daxilimizdə qidi ilə demək olar ki, diqqət yetirməyik. Bu, eyni bir bərabərdir. Və üzümüzdə, yəni biz demək olar ki, kremlərdən, maskalardan mütləq istifadə eləməliyik. Onun fərqini də çox tez görürük. Ancaq mən onu demək istəyirəm ki, biz masajı da unutmalıdır. Çünki bəzən qadınlar, məsələn, istər mənə, istər başqa kosmetologa müraciət eləyəndə, onlara sual verəndə ki, siz nədən başlayırsınız qulluğu? Çünki baxırıq ki, çox baxımsızdır. 30 yaşı var, inandırım sizə ki, ona tam 50 yaş vermək olar. Məsələn, qulluqdan danışanı, məsələn, deyirik, üzümüzü təmizləyin. Lasyonla təmizləyin, sonra maska edin, sonra krem edin, 20 dəqiqə saxlayın, yuyun. Elə də ilk öncə hər bir kosmetolog, ümumiyyətlə hər bir insan bilməlidir ki, masajın ona nə qədər əhəmiyyəti var. Həm də ildə 2 dəfə getməklə, yəni hansı ki tətbiq olunan vaxt var, bu vaxt ərzində getmək şərtdir. Əgər biz dərindən qulluq etmək istəyiriksə, baxımlı qalmağımızı istəyiriksə, yəni ildə 2 dəfə, yəni heç bir şey itirməyə, bilirsiniz, Tacirə xanım, daha da gözəl görsənərik. Bizim xanımlar, yəni əksəriyyəti ikinci buxaqdan azad olmaq istəyirlər. Düzdür, elə səbəblər var ki, istər mənim özümdə, məsələn, ona əl vurmaq olmaz. Yəni, həkim məsləhəti ilə, kosmetolog məsləhəti ilə. O ikinci buxağı əritməkdən ötürü də inandıram, o qədər gözəl maskalar var, o qədər gözəl masaj növləri var. Yəni, onu sırf profesional kosmetolog etməlidir. Və hər kəs kosmetologa, ya masajistə müraciət eləyirsə, o çox diqqət yetirməlidir. Əvvəla, masaj eləyən insanların, üzdə masaj eləyən insanlar heç bir zaman uzun dırnaqlar saxlaya bilməzlər. Bu bir. Əgər masaja başlayırsa, kimsə masajistə müraciət edibsə, ilk öncə əllərini çox təmiz yumalıdır. Çünki baxmayaraq ki, bizim üzümüzdə problem yoxdur, amma hər bir infeksiyanı biz üzümüzə sala bilərik. Yuyandan sonra ümumiyyətlə masaj üçün yağlar var. Yəqin ki, indi biz danışacaq, Harmona firmasında da bunlar var. Ancaq sadəcə hansısa bir bitki yağlarından istifadə edirsə, mütləq əl sürüşməlidir. Masajın ilk gözəlliyi odur ki, məsələn, bəzən deyirlər ki, gəlin belə də, loru dildə, oramı oxala, buramı oxala, əgər əl sürüşmürsə, daha da narahatçılıqdır. O ki, qaldı üzə. Bir də ki, məsələn, elə bir xanımlar var ki, necə ki, özlərinə çox gözəl qulluq eləyə bilər, yəni ev şəraitində də özləri də eləyə bilər. Ancaq bunu unutmalı deyirlər ki, yenə də təkrarən deyirəm, əgər onlar əks masaj cizgilərini etsələr, əksinə onlar özləri üçün bir problem yarada bilərlər. Mən elə gəlir ki, ildə 2 dəfə masajistə, kosmetologa müraciət eləmək baxımlı qadın üçün heç nə deyil. Bəli, mən elə gəlir ki, hər zaman biz ona zaman da tapırıq. Demək olar, vaxt da tapırıq. Yəni, mənə elə gəlir ki, bəzən soruşurlar ki, məsələn, o xanım necə də baxımlıdır? O xanım özünə inandıram sizi ki, evində də, işində də, özündə də özünə zaman yetirməlidir. Və biz onu unutmalı deyilik ki, biz özümüzə zaman, vaxt, özümüzü sevməsək, bizi heç kim sevə bilməz. Bizi evlatlarımızda, bizi dostlarımızda, bizi iş yerində də o zaman gözəlik ki,
biz özümüzə baxımlı olaq. Çox sağ olun Zita xanım. Keçək saçların qulluğuna payız fəslində artıq hər kəsin problem halına gəlib keçir ki, saçlarımız tökülür, quruyur, istirahətdən gəlirik, biraz dənizin duzlu suyunun təsiri, biraz hovuzlarda çimdiyimiz suların təsiri. Artıq saçlara baxırıq, çox baxımsız saçlarımız olur. Buyurun Pərvanə xanım, necə qulluq etməliyik ki, əvvəlki yaz, yaydan əvvəlki də vəziyyətinə gəlsin bizim saçlarımız? Deməli, mən bayaq da qeyd elədim ki, ümumiyyətlə, əsl saça baxım yaydan sonra başlayır da. Ümumiyyətlə, payız mövsümü gələndə birinci növbədə saçların uclarını təzələmək lazımdır. Yəni, acca da olsa, bir santı da olsa götürmək lazımdır. Bu, ən birincidir. İkinci odur ki, maskalardan istifadə eləmək lazımdır. Bir də elə bil ki, dərəcədə temperaturun... Suyun dərəcəsi. Suyun, havanın dərəcəsi. Məsəl üçün, yayda istidir, payızda uca yağışlıq, dəmişlik çox olur. Bir də evdən çıxarkən, misal üçün, məsləhət görərdim, indi bir dəqiqə dəbdə olan gözəl baş papaqlardır, yaylıqlarda belə bir şeylər var. Yəni, dəbdə olan bir şeylər var. Yəni, məsləhət görərdim ki, evdən çıxarkən payız mövsümündə baş örtüklərdən istifadə eləsinlər ki, saçın dibi isti qalmalıdır. Bu iki, üçüncü... Şotqalar olur, idaraq şotqaları olur, təbii vorsla da ona deyirlər. Onlarla saçın dibini masaj eləmək lazımdır bir neçə saniyə, dəqiqə ərzində, 2 dəqiqə, 3 dəqiqə belə. Bir də, yəni, darayaraq masaj etmək lazımdır, darayaraq, yoxsa necə? Bir də bizi şitina da deyirlər ona, saçın dibinə qoyanda bax, belə, elə bil ki, vibrasiya kimi də saçın dibini masaj eləmək lazımdır. Çünki o dövr ərzində başlayır qan devranı gücləşmək, saçın dibi qidalanmağa başlayır. Elə bil ki, saçın ucundan nəfəs alır, amma qidanı kökündən götürür. Soğançı deyil, lukritsa deyirlər ona. Bu üçüncü, dördüncü də odur ki, yəni, pastayanı əgər daraqla da eləyəndən sonra, yəni boş vaxtda hamımızın olur da, televizorun qabağında mı oturuq, nəsə baxırıq, nəsə bir iş görürük, nəsə oxuyuruq, saçın elə bil ucundan tutub, belə istiqamətdə lap belə bərk yox, yəni acını belə dartan kimi eləyəsiniz. Onda da saçın dibləri başlayır, qan devranı gücləşir, yəni o da çox gözəl saç tökülməsinə xeyirdir o dvirdə hərəkətlər. Bir də mən xanımlar ən çox gəlirlər, mənə müraciət salona gələndə deyirlər ki, məndə saçlar yanır, ucları saç qıran, tökülür belə. Deyirəm, neynisən, deyir, gündə fenləyirəm. Yəni, o xanımlar üçün bir maska deyəcəm, yəni o maskanı gündə etmək lazımdır ki, o saçlar, nə dedim, öz təbii formasını ya bərpa eləsin, ya da itirməsin. Bir xörək qaşığı bal, badam yağı, kastorka bizim gənə gərçək yağı, bir də hər hansı bir rastitin masla, bitki yağı, qardalımı, semiçikamı fərq eləmir. Hər yağdan da eyni proporsiya olmalıdır. Yəni, əgər bir çay qaşığı, eyni miqdarda, yəni bir çay qaşığı semiçika yağıdsa, ya qardal yağıdsa, bir çay qaşığı gənə gərçəkdir, mində, badamdır. Bu yağlardan töküb, qarışdırıb, köklərinə yedizdirirsən, sonra da uclarına yaxırsan. Yəni, bu maska gündəlik 20 ya 30 dəqiqədə saxlanılır saçda. Yəni, maskanı istifadə etdikdən sonra, yəni, sürtdükdən sonra isti bir şeylə örmək lazımdırmı? Bəli, isti. Maskanı ümumiyyətlə vurandan sonra hər hansı bir maska olur olsun, isti. Yəni, birinci salafanla pükürsən başı, bu dəqiqə yemək üçün belə nazik salafanlar olur. Mətbəx salafanlar. Bəli, mətbəx. İki cür olar. Ya adi mahrovu məhrəbayla pükürsünüz, isti olsun. Bir mövsümdə olar ki... Ya da nənəmizin baş örtükləri var, onlardan istifadə edə bilərik, isti olsun. Bir də siz necə istifadə eləmək olar? Məhrəbanı acana elə bil ki, istidirsən də, nəsə, başına bağlayırsan, o cığalanın üstündən. O isti test, onda lap test təsir edir. İçəridə qalması üçün. Bəli, içəridə qal. Sonra da öz başımızın temperaturu artıq o istiliyi verəcək. Bir də gördünüz ki, ucu məhrəba soğuyur, onda təzəsini istidir, bir də Yəni, onun dəyişməyə ehtiyac var, yoxsa elə feni götürüb, fen vasitəsində bir əsr silmək də olar? Yox, fenin şeyi başqadır, siz necə, təbii üsul başqadır. Elə bir ki, o məhrəbanın özündə olan o natural istilik saça bağlayanda
bədən temperaturasıyla uyğunlaşma olur, böyle təbii alınır. Ama fenin havası quru olduğuna göre, biz ne göre deyirik ki, gündə fen saçlayanda ziyan verir. Ama təbii üsulundan elindir, yani ki, həm maskanın təsiri tez olur, yani həm də yani ki, keyfiyyatını, nəticəsini tez görürsünüz. Yani maskalar ümumiyyətlə, hər hansı bir maskanı saça eləyəndə mütləq məhrabayla yani saçı pükələm diblər, çünki isti olmalıdır. Bu bizim gündəlik hansı bəli, ki şikayet edirik gündəlik, ki fenlədikdən sonra bizim saçlarımız quruyur, ucuları çox quru olur, quru olduqda da qırılıb tökülməyə başlayır. Tökülür. Maskanın tərkibini üzr istəyirəm, bir də təkrar eləyərdiniz. Bir xörək qaşığı bal, bir çay qaşığı, əgər baxır xanımın saçının abiyomuna, yəni çoxdur, azdır, bir də uzunluğuna, bəli, bir də uzunluğuna, bəli, artıq tərkibini artıra bilərik. Bəli, artıra bilərsiniz. Bəs bu yağların tərkibini artırıq, balın da tərkibini artırmaq olar. Əgər ki xörək qaşığı bal götürürsünüz, ki, bəli, 2 xörək qaşığı baldısa, bal. 2 çay qaşığı gedir, misal üçün badam yağı, 2 çay qaşığı gene gerçek yağı, gene gerçek yağı, 2 çay qaşığı biz zeytun yağı, zeytun yağı, bir de qardalı yağı. Yani 2 yağları çay qaşığı da qarğıdalı yağını götürürük. Bəli, onları yaxşıcınız qarışdırırsınız, acını belə ilıq təri isidirsiniz. Su vannasında biraz isidirik. Sonra da saçın dibinə birinci yedizdirirsiniz. Belə eləcə sürtmüşsünüz, əllərinizlə yedizdirmək lazımdır saçın dibinə. Yedizdirən sonra yerdə qalan uca yağları, yəni qatıda mayeni, bəli, saçı uclarına yaxırsan. Onu sonra belə kamok şəklində büküb başın ortasına vurmaq lazımdır. Yəni belə elif açıq qoymaq lazımdır. Ondan sonra da salafanla örtüsən. Sonra məhrəbani, ya məhrəbani arada sevir. Baş dəsmalını dəyişə-dəyişə, yəni isti yani yarım saat ərzində bu proses gedir. Aha, bəs yuduqda necə? İlıq yuduqda, suyla mı yumaq lazım? Yani çünki yağlardan istifadə edirik. Bu yağlardan sonra elə tamaşaçılarımız var ki, qalın baş dibini yandırıcı bir su temperaturundan istifadə edirlər. Yox, ümumiyyətlə başı qaynar suyla yumaq olmaz. Ya bədən temperaturu olmalıdır. Yəni hamımızın bədən temperaturu 38-39 deyil ki, 36-35.5-36.5 gedir. Yəni suda o temperaturda olmalıdır. Birincisi, qaynar su hüceyrələri öldürür saçın dibində. Saç divi boşalır, tökülür. İkincisi ki, yağlılıq əmələ gətirir. Baxın, maskanı gündəlik istifadə etmək lazımdır, yoxsa yo, məsələn, elə maskalar var ki, məsəl üçün, bir 10 gün dalbadal ardıcıl olaraq bu, istifadə olunmasın deyirlər. Bəli, imini belə xanımlar gündə misal üçün saçdan yox, gündə harasa gedir, quru da olsa fenli yer, aha, ya ütüdən istifadə edir, çıxır arası. Yəni bu maskanı gündəlik, imini yəni gündəlik istifadə olunan maskadır. Yəni ümumiyyətlə gündə saç yumaq nə qədər məsləhətdir? Çünki biz əgər bu maskanı qoyuruqsa, biz onu nə qədər də yusaq, bizim saçlarımızın dibində, kökündə o maskanın təsiri olur. Bəli. Yəni artıq ikinci dəfə də yuanda o siz gedir. Elə xanımlar var gündə yuyur, eləsi var gün aşırı yuyur. Yəni hər dəfə siz başınızı yuyanda, saçınızı yuyanda o maskanı qoyub sonra yumalısınız. Yəni o nəzərdə tutulubdur. Elə xanımlar var gündə başını yuyur. Məsəl üçün deyir, mən yumasam duranmaram. Eləsi var gün aşırı yuyur. Kimin saçın dibi yağlıdır misal üçün. Onlar eləyir. Bir də dibi saç dibləri hansı ki xanımların yağlıdır. Məsləhət görərdim. Karitsam. Darçından istifadə eləsinlər. Darçın maskası çox yaxşıdır. Elə xanımlar bir də qatıqdan. Darçın maskasını necə edə bilərsiniz? Darçın maskasını deməli qatığa qatırsınız. 1% də qatıq olsun, yağlı qatıq olmasın. 1% də qatıqla 1 çay qaşığı darçını qarışa kimi həll eləyirsiniz. Tərkibinə də yenə misal üçün onlar rozmarin yağı qatmaq, sonra yenə badam yağı, belə yağlardan istifadə eləmək onlar çünki saça çox yaxşıdır. Tərkiblərində vitaminlər, müəyyən vitaminlər var. Deməli, 1% qatıqdır, sonra 1 çay qaşığı darçındır, bir də hərəsinin 1 çay qaşığı yağlardan tökürsüz də. Yəni, saçın miqdarına baxır. Yəni, qardalı yağı. Bəli, yəni, qardalı yağı da olmasa, ən çox istifadə olunur badamdır. Gene gerçəkdir, zeytundur, sonra rozmarin yağı saça çox xeyirdir, tökülmə də xeyir eləyir, rozmarin yağı. Bax, bu yağlar. Sonra bir də yağ var, şöytəli yağı deyilir, persikova masla deyilir ona. Yəni ki, o da çox xeyirli bir şeydir. O, əgər Zita xanım da deyə bilər, o üzə də çox xeyirdir. O yağ, onunla masaj eləyəndə üzü çox gözəl eləyir. Ümumiyyətlə, şöytəlinin özün tərkibi cavanlaşdırma gedir də.
hətta onun suyunu sıxıb sər ajqarına içəndə orqanizmına da güzel təsir göstərir, cavanlaşır, gəncləşdirir. Belə deyək, fasiləmiz var. Burada saxlayırıq, gedirik bizim fasiləmizə. Fasilədən sonra elə Pharmona kosmetik məhsullarının tərkibində də çox gözəl həm ampulalar var, həm şampunlar var ki, Zita xanım onlar haqqında danışacaq.
Əla, çox sağ olun. Şahin, akordeonun ağırlığı nə qədər olar? Neçə kilo olar? Təxmini, belə ağırdır da, yəni əlində saxlayırsan, haradasa biraz hiss eləyərsən. Dəqiq bilmirəm, amma təxmini haradasa bir 6 kilodan artıq olar. 6 kilo, bax, 6 kilonu saxlayır Namiq əlində, belə ifalarını eləyir. Biz Şahinin niyə kökəlmədiyinin səbəbini bilirik. Sən niyə kökəlmirsən? Keçən fəsildən ha fikirləşirəm, tapa bilmirəm. Bütün günü əyləşirsən, orada yaxşı ifalarını eləyirsən. Yo, ola bilər ki, həm yəni, fiziki cəhətdən biraz çox hərəkət edirəm. Aha. O da ola bilər də. Hə, yəni ki, verilişdən sonra çox hərəkətli olduğuna görə elə itirirsən. Hə, burada oturduğun bütün enerjini itirirsən verilişdən sonra. Aha, çox sağ olun uşaqlar, əlaydınız. Bəxtiyar, vəziyyət necədir? Salatımız nə yerdədir? Salat düzəlir yavaş. Düzəlir, hə. Onda hazıra, tam hazır olduqdan sonra reseptini də bir daha söyləyərsən. Çünki tamaşaçılarımız yəqin ki, verilişdən sonra qalxıb hazırlayacaqlar salatı özləri üçün, sonra da naharda nuşicanlıqla yeyəcəklər. Pərvanə xanımı deyirəm keçirək, makyajını etsin, yoxsa bu gedişlə heç makyaj da çatdırmayacağıq. Buyurun Pərvanə xanım, siz keçin makyajınızı edin. Görək, ancaq o hansı ki incəliklər var, zəhmət olmasa onları bizə xəbər eləyərsiniz ki, qaçırmayaq, onları göstərərsiniz. Buyurun, necə makyaj edəcəksiniz? Hələ zəhmət olmasa. Mən gündəlik bir makyaj edəcəm, yəni ki, xanımlar üçün kim istəsə onu sonra nətər ki, harasa, misal üçün, getmək üçün də özü üçün əlavə kiprik artırmaqla mı, nəsə turu biraz çox vurmaqla mı, elə bir Gündəlik makyajı, sonradan necə, harasa bir gəzintiyə mi gedirik, ya toya nişana mı gedirik həmin səviyyəyə gətirmək üçün. Aha, yani. Nələr lazımdır, onu da deyəcəksiniz. Əlinizə sağlıq, siz başlayın işinizə, ancaq yenə də deyirəm, incəlikləri zəhmət olmasa. Bu məni səsləyərsiz, bir yerdə baxaq, yəni qaçırmayaq. Zita xanım, biz isə deyirəm, elə saça qulluqdan danışmışkən, keçək Farmona kosmetik məhsullarının tərkibində olan o şampunlara, ampulalara o haqda məlumat verərdiniz. Çünki elə xanımlar var ki, doğrudan da hazır məhsullara üst tuturlar. Biz həmişə çalışırıq ki, əlimizin altında olan bir ərzaqlardan istifadə edək, yağlardan istifadə edək, yararlanaq, maskalar hazırlayaq, onlardan istifadə eləyək. Ancaq belə hazır məhsullar da var ki, bitki tərkiblidir. Yəni onları da indi Zita xanım tərkibi nədir, necədir, nə vaxt etmək olar, necə etmək olar deyəcək. Buyurun Zita xanım. Əvvəla mən bu firmanın yeganə bir nümayəndəsiyəm Gəncə şəhərində və mənə elə gəlir ki, hər dəfə düzdür siz əldə etməyi, telefon nömrələrini verirsiniz. Ancaq mən bir kosmetolog olaraq mən məsləhət verə bilərəm ki, çünki bizim saçlarımız hər kəsimizin üzümüzdə fərq olur. Qurudur mu, yağlıdır mı, normaldır mı, kəpəhlidir mi? Mənə hər kəs müraciət eləyə bilər və mən öz məsləhətimi verərəm ki, nədən istifadə etsinlər. Bəyəqləri Pərvanə xanım yəni yağlar tərkibində, yenə gerçək tərkibində olan maskaları dedi. Bəli, çox gözəl bir maskalardır və hər kəs bunu etsə fərqini görə bilər. Ancaq bəzən biz maska da edirik, Tacirə xanım. Demək olar, üzümüzdən hələ danışmırıq, söhbətimiz indi yalnız saç qulluğundan da. Bəzən biz hər cürə maskalar edirik və saçlarımızın daha çox yaxşı olmağına, aradan o problemləri götürməyinə düzgün şampunlar seçə bilmirik. Əgər şampunlara qalanda, bəyək ki, söhbətimizi reklam qabağında hər kəs saçı neçə gündən bir ehtiyac varsa, o saçlarını yuva bilər. Məsələn, bəzən deyirlər, yox, 5 gündən bir, 10 gündən bir, həftədə bir dəfə, 2 gündən bir, xeyr. Əgər siz biz saçlarımızda narahatçılıq hiss ediriksə, hər gün də yuva bilərik. Və yumağın dərəcəsi, yəni qaydası var. Qaydası var. Heç bir zaman isti su ilə, bəzi yağlı saçı olanlar fikirləşirlər ki, qaynar su ilə yusa o yağlılığı götürə. O qətiyyətlər olmaz. Saçın Pərvanə xanım da dedi, köklərə ziyandır, əksinə daha da çox yağlandırar. Biz nətər ki, mən elə gəlirik, biz yunan bir zaman o dərəcəni nə qədər götürə biliriksə, o su dərəcəsi ilə də biz saçlarımızı yumalıyıq. Ancaq bizim söhbətimiz bu günləri düzgün şampun seçimindədir. Bəli. Bax, Harmona firmasında belə bir şampun var. Bu şampun, sizi mənə inandırıram ki, yəni düzdür, bir ay ərzində ola bilər ki, reklam olunur. Amma, məsələn, mən işlədiyim məkanda da belə bir stent qoyulubdur və bundan istifadə eləyən insanlar fərqini artıq görüb və yenə də bu şampunlardan istifadə etməyini çox istəyərdilər. Bu şampun nədir? Əvvəla bunun işlətmə qaydası çox bir az miqdarda biz bunu işlədən vaxt bilirik ki, saçlarımızı
biz iki dəfə şampunla yumalıyıq. O şampunla iki dəfə biz yuyandan sonra saçlarımızın təmizliyinə nail oluruq. Ancaq bu şampun saçların sırf tökülməsinə qarşıdır. Əgər kimin saçları tökülürsə, yəni sifariş də verə bilərlər, siz telefon nömrələrini, əlaqə nömrələrini deyirsiniz. Və yenə də təkrarını deyirəm, mən işlədiyim məkanda bizdə də o məhsullar var. Və mən saçda, yəni çox bir suallar var, saç tökülməyə qarşı sual verirsən, yəni onun yaranma səbəbini də bilirsən. Yəni bu şampun çox gözəlliyinə kömək edir. Bəs ampulalar, yəni birgə ampulalarda alıb istifadə eləmək lazımdır? Tacirə xanım, bu ampulalar, bu firmanın deməli belə bir ampulaları var. Bu ampulalar, deyim sizə ki, bambaşqadılar. Bəylər üçün ayrı ampulalardır, xanımlar üçün başqa ampulalardır. Bəylər üçün nə üçün nəzərə alınıb? Çünki bəylərdə saç tökülən bir zaman biz keçəli hiss edirik də. Ona görə də ancaq qadınlarda biraz fərqlidir saç tökülmək. Bu ampulalarda, deməli, bu şampundan biz istifadə edəndən sonra çox gözəl bir xüsusiyyəti var ki, əgər biz bu ampuladan istifadə etsək, yəni o yağlılığı adətən görürük ki, məsələn, biz hansısa bir şampunun üzərindən sonra yağ edirik, maska edirik, naraçılıq hiss edirik. Və bu ampulaları biz saçımızda saxlayandan sonra gələn yuvuşa qədər, yəni heç bir saçımızda naraçılıq hiss eləmirik. Amma yenə də təkrarən deyirəm ki, bilirsiniz, bəzi insanlar iki gün hansısa şampundan mı, ampuladan işlədir və deyir, mən heç bir fərqini görmədim. Yəni, bunların da kursu var. Bunları da iki ay ərzində, yəni bu ampulalarda kimin saçları demək olar seyrəkdirsə, azdırsa, yəni bir ampulanı iki dəfə də işlədə bilər. Bu ampulalarda çox gözəl köməkliyidir. Mən sizə əminliklə, yəni biz... Mən yenə də elə bir xanımlar var, elə bir bəylər var bundan işlədifdim və fərqini görüblər. Təbii məhsullardan istifadə etdiyinizə görə, yəni bunu da məsləhət görürsünüz ki, yəni tam etibarı şəkildə bizim tamaşaçılarımız istifadə edib nəticəsini əldə edə bilərlər. Bilirsiniz, məsələn, bəzən bir şampun əldə edəndə, ya başqa bir krem əldə edəndə, balzam əldə edəndə üstündə herbal sözü oxuyuruq. Herbal, yəni bitkilərdən. Olan tərkibində bitkilərdir. Bax, bu şampun var, bunun tərkibində jinşin tərkibli şampundur. Və bu, məsələn, quru saçlara, normal saçlara aid olan, yəni, yenə də təkrarını deyirəm, bu firmanın çox böyük çeşidləri var, hər bir saça aid olan çeşidləri var. Əlbəttə, quru saçlar üçün, yağlı saçlar üçün, kəpəkli saçlar üçün. Hamısının da arxasında, Tacirə xanım, Azərbaycan dilində, türkçən, yəni necə onu işlətmək lazımdır, istifadə qaydası, hansı yaşda olar, nə qaydada bunu etmək lazımdır. Yenə də şampunlar bəzən görürük ki, biz heç bilmirik hansı firmanındır, yoxsa üzərində yazılan düzgündür mü, düzgündür ilə. Məsələn, bir ovuc şampun tökürük, bizim saçlarımız da köpüklənmir. Amma bu fərqli olaraq həmi qatıdır, həmi də bir damcı bu şampunlardan biz istifadə edin, çox ekonomikdir, bunu demək istəyirəm. Elə də sizdə də deyim ki, yəni qiymətdə də böyük bir elə fərqli döyür. Hər kəsin buna imkanları çatar, bunu əldə etməkdən ötürü və bunu işlədən bir vaxt, yenə də təkrarən deyirəm, biz xanımlar çox zaman saçlarımıza boya edirik və boya bir iki dəfə, üç dəfə saçlarımızı yuyandan sonra hiss edirik ki, artıq bizim boyanmış saçlarımız yenə də boyağa ehtiyac var. Yəni, bunlarda belə şampun var. Bu firmanın belə bir, Harmona firmasının belə bir şampunu var. Yəni, boyaqlı saçlar üçündür də. Rənglənmiş saçlar üçün. Heç, məsələn, uzun müddət rəng qala bilir. Adətən bizim saçlarımızın rəngi diblərdən görürük ki, saç uzana ona hiss edirik ki, ağarmış saçlar, yoxsa rəngi dəyişilmiş saçlar. Ancaq düzgün şampun seçim olmayanda, düzgün saç şampun. Yəni, boya dibindən deyil, bəli, ucuna istifadə etdiyiniz rəng, boya da köçülür. Saçımızın bəlkə hiss edirsiniz də. Bəli. Məsələn, belə bir xanımla rastlaşırsa, görürsünüz ki, saçının rəngi nə qaradır, nə sarıdır, nə qəhvəyidir, bozarıqdır. Bu nədəndir? Bu şampunları düzgün seçimindən olmayan. Gözəl balzamları var bu firmanın, gözəl maskaları var saç üçün. Düzdür, ev şəraitində maskaları biz, bəyəqları Pərvanə xanım da dedi, yumurtanın sarısı da işlədə bilərik, hətta soğan da işlədə bilərik. Yəni, bunların hamısını artıq biz bəzən görürük ki, xanımların ona zamanı yoxdur, vaxtı yoxdur və işdən gələndən sonra, yəni duş qəbul eləməkdən istifadə edir. Onda yenə də onlara əmin olsunlar ki, bu şampunlarda, bu balzamlarda, bu ampulaların özündə yalnız və yalnız sırf
təbii otlardan hazırlanmış məhsullardırlar. Mən çox istəyirəm ki, bilirsiniz, bugünkü gündə ən böyük problem saç dökülməsi ilə biz rastlaşırıq. Hər kəsdə, düzdür, saç dökülməsinin çox səbəbləri ola bilər. Normal həyat keçirtməyəndə, yəni yorulanda, bəli, əsəbdən, mövsümlə əlaqəli, bəli, ən çox şikayət mövsümlə əlaqəli olur. Ki, Tacirə xanım, ümumiyyətlə, mövsümlə artıq da biz yay mövsümündən payız mövsümünə keçirik. Düzdür, biz havalarda hələ onu hiss etmirik. Amma istər istəməz bizim qəbul elədiyimiz qidada hiss edirik. Yay zamanı yəni bütün demək olar ki, məhsullardan, meyvələrdən, tərəvəzlərdən hamısını biz arxayınıq ki, bu büyünləri dəymiş, yetişmiş, dərmansız bir meyvələrdir. Bunu çalışmışıq, ancaq yay zamanı bunu da çatdırmaq olmaz ki, bir ilə özümüzə biz bunu demək olar ki, elə saxlayaq, amanın günüdür, bu bizim elə bədənimizdə qalır, qoruyucumuzdur. Xeyr, düzgün seçim etməliyik, yəni, hər kəs onsuz da, mən xanımlara da deyirəm, yəni mənim yanıma müraciət edən xanımlara da, onsuz da biz nədənsə istifadə edirik, elə deyil mi? Hansısa şampundan istifadə edirik. Əvvəla, istər şampun, istər krem, eyni bir, məsələn, bu şampunun özü düzdür, tərkibində bütün təbii demək olar ki, otlardan hazırlanıbdır. Ancaq arxasında bunun yazılıbdır, hansı saçlardan ötürü. Mənə elə gəlir ki, ilin 12 ayı bir şampundan istifadə etmək olmaz. Yəni, buna bənzər. Buna bənzər. Tərkibinə bənzər, əlavə məsəl üçün arada dəyişə bilərik. Məsələn, jenşin tərkibli deyil. Düzür istəyirəm, Zita xanım, fasiləmiz var. Fasilədən sonra davam eləyərik. Çox sağ olun, deyirəm, keçək bizim makiyaj zəsinə görə Pərvanə xanım neynir? Söylədi ki, gündəlik makiyaj edəcək, ancaq baxanda heç gündəlik makiyaj burada görmürəm. Bu qızın halı nə? Zəhmət olmasa bir yaxından çəkək görək bu qız. Leyla xanım, zəhmət olmasa bir az, aha. Yox, indi yəqin ki, çox gözəl bir makiyaj alınacaq. Makiyajın saqında... Sümük çıxarlı, korreksiya edirsiniz. Bəs niyə vəzləsiniz? Bəli, ümumiyyətlə, hər hansı bir makiyaj eləyəndə birinci növbədə üzün korreksiyasını etmək lazımdır. Makiyaj götürüləndə əsas nə götürür? Üzün korreksiyası. Yəni, tenlərdir, qələmdir, tujdur, onu qayda yoxdur da. Yəni ki, kim necə istəyir, elə də istifadə edə bilər, vura bilər. Yəni, ona bir müəyyən bir qaydalar yoxdur. Amma ən birinci üzdə götürülür üzün korreksiyası. Yəni, 3D makiyaj indi, 3D makiyaj. Yəni, 3D makiyaj deyəndə nə nəzərdə tutulur? Xanımların çoxsa ilə internetdə görürlər, deyirlər 3D, 3D. Yəni, 3D o deməkdir ki, yəni, əgər hassa bir üz cizgilərimizdə nöqsanlar varsa, deyək, hassa üz cizgimiz böyükdürsə, onu kiçiltmək. Yəni, balacadırsa, kiçikdirsə, onu böyütmək. Yəni ki,
avala çatdırmaqdır üzü. Yani ki, ideal üz oval sayılır. Yani çalışmaq lazımdır ki, o üzü avala çatdırsın. No, o 3D-ni elə istifadə eləmək lazımdır ki, təbii görsənməlidir. Yani bu, gördüyünüz xanımın üzündə tünt kölgələr, açıq kölgələr, onlar hamısı maksimum yayılır. Yəni itəcək. Yəni xanım bu cür qalası deyil, hə? Xanım itəcəkdir bunlar hamısı. Təbii, maksimum təbii görsənəcək. Necə alınacağını yəqin ki bizimlə bərabər tamaşaçılarımız da görünəcək. Çünki burada artıq bu qızın makyaj halı deyil. Lap belə bəzi nöqsənləri veriliş üçün hazırlaşır. Yəni. Misal üçün xanımın üz cizgilərinə görə gələndə xanımın üz cizgisi götürsək belə dörd bucaq gedir. Aha. Də, belə enli gedir. Yəni biz bu hissələri, bu yalançıqları çıxardırıq. Bu çənə biraz balacalanır. Bir Aha. də bu hissələr. Bunlar hamısı yayıldıqdan sonra, hası ki burada qabarıq qabağa gəlir, o tünt eləyəndə balacalanır. Yəni arxaya keçir. Aha. Amma açıq yerləri elədiyimiz hissələr, onlar elə bir ki qabağa gəlir. Siz bərk işləyə-işləyə danışarsınız. Yəni alınar. İndi bəzi bəli. Aşbazlar kimi yoxsa siz də heç işləyə-işləyə danışmırsınız. Yox, danışır. Ustalarda çoxsunda belə bir adət var ki, ya işlərini görməlidirlər, ya da ki danışmalıdırlar. Danışa-danışa nəyəsə çatdırmırlar. Deməli, tünt bir, o nə idi? Tünt, bax, bu, tonal krem idi, yoxsa yox, nə? Yox, bunlar korrektor deyilir ümumiyyətlə. İminli 3D makyaj üçün nədədir? Korreksiya etmək bəli. Üçün, yəni bax, belə bir, üzün tonundan haradasa 1-2 ton elə. Bəli, xeylaq, yəni ki, siz necə o tonalini sayılmır da, birinci üzü tonalini işləyirsiniz. Bax, belə bir korrektorlardır. Bunlar yəni ki, tonal kremlər deyil, yox, sırf korrektorlardır. Bəli, onlar sırf korrektorlardır. Biz də ən gündən edirik ki, haradasa çənə sümüyünü üzə çıxaraq, haradasa üzü aval şəklə dedisə, salmaq üçün, yəni bu korrektorlardan istifadə eləyə bilərsiniz. Yəni tonal kremlər də öyle. Tonal, birinci üzü tonal kremlərlə işləyirsən. Sonra acı pudra, sonra da başlayırsınız. Aha. Əgər üzdə səpşiklər varsa, qırmızı, onu yaşılla, göylə işləyirik də. Yəni ki, o qızartdaqlığı öldürsün. Hə, üzün bəli. Üst hissəsini, bəli. Makyajın alt hissəsini. Bəli, bəli. Ona baza deyirlər də, yəni asnavani baza deyirlər. Bunu yəqin ki, harasa gedəndə eləmək daha yaxşıdır. Çünki gündəlik bu qədər üzümüzə həm vaxt aparar. Həm siz necə bunu eləyəndə, yəni çox xanımlar xoşdur ki, tenlə, məsəl üçün, ondan az istifadə eləsin. Aha. Amma üzü belə, nətər deyim, ideal görsənsin də. Onda hə, bir göz, bir də üz. Bu sümük çıxdı, gözü biraz gözəl makyaj etdin, artıq orada tenlərə ehtiyac olmayacaq. Qaçırdığımız heç bir şey olmadı, mən fikirləşirəm ki, əsas korreksiyada onu göstərdik, hə, Fərmanə xanım? Korreksiyanı düzgün necə etmək lazımdır? Yəni, üzün tonundan haradasa 2-3 ton tünd korrektorlardan istifadə eləmək lazımdır. Ondan sonra isə artıq bizim istifadə edəcəyimiz, üstündən yenə də tonal kremi vuracaq, yoxsa necə? Bəli, sonra istifadə edəcəyimiz, tonal kremi vuracaq. Gözün altına nə isə elə bir tünd bir... Siz necə, gözün altı içəri batanda ya acanın belə qara kölgələr olanda, elə bir ki, markov rəngdə, aranj bir rənglə altdan keçirsən, üstdən göylə keçirsən, üstdən ət rəngi keçirsən ki, o elə bir ki, o qaralıq, bir də o batarlıq belə itir də gözdə. Elə ki, göz sveji görsənir də belə. Diri. Bəli, diri. Diri, gözəl. Parıldayır, parıltılı görsənir. Görək, Bəxtiyarın hazırladığı bizim xörəyimiz, salatımız nə yerdədir? Çünki hələ nə nəzərdə tutdun? Mənə deyirsən, məsələn, bugün kokteyl hazırlayacağım. Bir də görürəm ki, kokteyl deyir, haradasa bir meyvə salatı oldu. İndi nə hazırlayırsan? Kokteyl hazırlayacağım. Kokteyldir mi? Bəli. Hə, dedim, bəlkə yenə də kokteyl deyib, başqa bir salata keçmişsən. Salatımız artıq hazırdır. Yenə də qaçırdım ki, bu gülü necə hazırladıq? Dekor çox vacibdir. Hansı ki biz hər veriliş o dekoru göstərə bilmirik. Ancaq belə götürəndə çətin deyilik. Pomidoru dilimlədik. Çox nazik-nazik dilimə böldükdən sonra artıq onu gül şəklində yığırıq və bizim belə gözəl, necə deyərlər, qızıl gülümüz alındı. Bəs bu mimozanın tərkibində hansı ərzaqlardan istifadə etdik? Zəhmət olmasa bir də deyərdiniz. Deməli, bişmiş kartof, yer kökü, yumurta, toyuğun döşəti, pendir, olan pendiri, mayonez. Bunları, yumurta dediniz? Bəli, pişmiş halda yəni dedim. Bunları hamısını toyuq döşündən sabah hamısını sürkiyəsindən keçiririk. Bəli, toyuq ətini əlimizlə didsək, yəni salat
o kadar ince çıkacak. Yani yüngül salat alınacak. Demeli her katına da mayonez vura da bilirik, vurmaya da bilirik. Ben bunun katını, üç katına yani mayonez vurdum. Çok istifade edemedim. Yani orada peynir var. O çok da öz yağlı verir. Bəli. Salat çok yağlı çıkmasın diye. Yani mayonezden biraz az istifade edemem. Məsləhət görürüm. Bəxtiyar mənim fikirləşdiyinə görə ki, duzdan, istiotdan çox az istifadə eləmək lazımdır. Ona görə bu salatda mayonezin özünün tərkibində istiot olduğuna görə, duz olduğuna görə heç duz əlavə eləmədi. İstiot da deyir ki, bu salatda qətiyyən olmaz. Ona görə də məni çox fikirləşir, dərindən fikirləşir. Ümumiyyətlə, bu salatda... Ümumiyyətlə, salata istiot vurmayaq. Yəni, çox az miqdarda salatlar var. Bəli, məsləhət görməm. Yəni. Deyil vurmarıq, burada nə var ki, istifadə eləmərik. Çox sağ ol, əlinə sağ... Salatdır da, ona görə sağlam qidat deyənə, ona... Mən bilən qara istiot. Anladım, anladım. Ancaq bir gözəl metod da mən söyləyim. Hansı ki, bizim vaxtımızı ən çox nə aparır? İnanırsız o əti, toyuğun filesini didmək. Onun üçün əziyyət çəkməyin. Bişən kimi əvvəlcə onu isti-isti götürürük. Bir dənə təmiz mətbəx dəsmalının arasına qoyuruq. Və onu bizim mətbəx stolunun üstündə belə əzirik. Dəsmalı açanda, mətbəx təmiz dəsmalını açanda görürük ki, didilmiş bir ətlər 2 dəqiqəyə alınır. Yoxsa otur didadit, didadit ki, bu nə vaxtsa qurtaracaq. Bu da belə. Bu da məndən olsun. Salatımız hazırdır. Kokteylimizin tərkibini zəhmət olmasa deyərdiniz. Hansı kokteyli hazırlayırsınız? Tərkibində nələr olacaq? Bir nəfərdən ötəri, bir kivi, yarım armud və bir apelsin. Portağal. Bəli, portağalın freşi, yəni portağalın freşini ora əlavə eləsək, daha da gözəl olar. Yəni bunu mən düzəldəndə blenderin içinə özüm doğrayıb atıram ki, yəni hamısı bir yerdə hazır olsun. Və ananas da əlavə edirik ki, yəni çox qatı olmasın həmin kokteyl. Yəqin ki, bunu istifadə edən, qəbul edən adamlar onun nəticəsini görərlər. Çox sağ ol. Zəhmət olmasa blender işlədəndə blender boşdur. Sonra deyəcəksən işləmir. Hər dəfə gəlirəm mən onu hazırlayıram. Blenderı düzəldərsən işləyəcəkdir. Bu qədər bugünkü mətbəxtə işimiz hələ bitməyib, davam eləyir. Sadəcə mən bitirdim. Keçirəm Zita xanıma. Keçək görək Zita xanım indi hansı məsləhətləri verəcək. Buyurun Zita xanım. Mən məsləhət verməmişdən əvvəl Tacirə xanım... Fikrinizi bildirmək istəyirsiniz, indi musiqiçilərdən qutarıb keçmişsiniz mətbəxə. Yox. Bəxtiyar bəyəqları siz deyirsiniz ki, yəni döşətini əlləri ilə didir. Diddi. Bəyəqları mən masaj haqqında söhbət edəndə də unutdum bu söhbəti deyəm ki, çox insanlar soruşur ki, məsələn, Zita xanım, hansı qaydada masaj etmək? Çünki bugünkü gündə müasir bir dövrdə çoxlu aparatura var, cihazlar var, onlarla da masaj olunurlar və sual verirlər, hansı masajın fərqi daha da yaxşı olur? Bunu hər kəs bilsin, çünki bizim əllərimizin hərarəti, əllərimizin biotokları heç bir aparatda ola bilməz. Yəni, masajın özündə biz əgər əllə eləsək, fərqini çox görərik. İndi toyuğun ətini də əlimizlə didsək, daha ləzzətli olacaq. Bəli. Bəli, bizim çünki əllərimizin, hər kəsin özün əllərinin biotoku var, bioenerjisi var. Biz nəyəsə ona əl vursaq, inandıram sizə ki, hətta elə məsələn üz masajına, bəzənə kimlərsə mənim yanıma birdən gəlir, deyir, Zita xanım, çoxdan sizin əliniz mənim üzümə dəymir. Deyirəm ki, yəni gedin bunu eləyin. Yox, deyir, biraz da sənlə siz əl vurun, masaj eləyin. Yəni mən o gözəlliyi hiss eləyəm. Elə də var. Sadəcə mən vaxta necə qənaət etmək lazımdır, o baxımdan hərdən məsələlərini verir. Yox, siz deyir, onsuz da o da lənk yox, o qədər səliqi ilə, tərtəmiz. Hər bir qadın ona həsəd apara bilər. Şəxsən, qadına bir tez-tez-tez. İşinin vurğunudur, ona görə. Bəli, işini sevmək lazımdır. Artıq mən öz söhbətimizə. Bəli, qayıdaq elə öz söhbətimizə. Mən az da olsa bir-iki məlumatlar vermək istəyirəm. Bəyəqlara saç haqqında biz söhbət elədik. Yəni, Harmona firmasında belə bir gözəl də məhsullar var. Yəni, qırışı tez aradan götürən məhsullar var. Belə bir kremləri var bunların. Bəli, gözaltı kremləri var. Bir də demək olar ki, məsələn, buna nəmləndirici krem deyirlər. Ancaq tərkibində bunun kolagendi, ondan sonra gialuron turşusu olduğuna görə o çox tez, bu xırda qırışları da ki, ümumiyyətlə çox tez aparır.
Ve en çok problem, ben deyim ki, bizim bölgede danışaq. Düzdür, qırışla əlaqədar olar, kimsə gedirmeye zeylətdirir, ya məsələn, gyaluron turşusu vurur. O çok güzel, çok yaxşı, onun heç bir fərqi yoxdur. Ancaq çox insanları narahat edən üzündə olan o səpkilərdir. Yani bu firmanın belə bir demək olar ki, proqramı var. Sırf dəridə yaranan səpkiləri aradan götürmək. Yani bunun özünün yuyucu vasitəsi, geli var. Əvvəlcən gelidən istifadə edirik. Çox gözəl bir maskası var. Tərkibində ağ gel. O da çox tez qurudur və səpkiləri aradan götürür. Və peeling deyilən bir vasitə var. O da bu proqrama aiddir. Peeling nədir? Siz axam, üzr istəyirəm, sözünüzü kəsdim. Bəs bəylər necə istifadə edə bilər? Herkes. Yəni ki, çivzəli dərilərdən bizə daha çox bizim bəylərin zəngi olurdu ki, yəni üzümdə çivzələr var. Yəni bu Tacir yeni yetməlik dövrü dəyişəndə qalan, yəni iltihablı deyil də problem olmayan. Yox, heç bir fərqi yoxdur. Yəni bəylər də bəylərimiz də istifadə edə bilər, yeni yetmələrimiz də istifadə edə bilər. Düzdür, elə problemi olan, əgər məsələn iltihablıdırsa, mütləq həkimə müraciət eləməlidir. Amma bəzən görürük ki, nədənsə ya allergiya olmuşuq, ya nədənsə havanın dəyişkinliyindən üzümüz səpir, elə bir problemlərlə rastlaşırıq. Bu proqram çox gözəl bir proqramdır. Bir də yay fəslindən sonra kim üzünü qorumayıbsa, kim qoruyucu kremdən istifadə etməyibsə, gündən düşmüş çox pigment ləkələri var. Bu pigment ləkələri də aradan götürməkdən ötürü, yenə də təkrarən deyirəm, bu firmanın belə bir proqramı var, ağardıcı bir proqramdır. Ağardıcı nə? Var dərin ləkələri aparan, yəni çoxdandan düşmüş ləkələr, var sonradan yaranan ləkələr. Yəni, mənə elə gəlir ki, hər kəs, məsələn, kosmetoloqa əli çatmırsa, çox məşğul olan bir insandır, istər xanımlar, bəylərdə də bu problemlər var. Yəni bu firmanın bu məhsulundan istifadə edə bilər. Yəni təkrarən siz hər zaman olduğu kimi bu məhsulları firmanın özünə zəng vururlar, pulsuz çatdırılma vasitəsidir. Hə, Azərbaycanın bütün bölgələrinə çatdırılması pulsuzdur. Pulsuz çatdırırlar. Mənə də qalanda, yəni mən bir kosmetoloq olaraq və o firmanın nümayəndəsi olaraq, mən hansısa üzə, çünki bilirsiniz düzdür, biz reklam şəklində olmasın, deyirik bu buna kömək eləyir. Amma bəzən üzdə olan ləkələr, başqa bir problemlər də var daxildən. Bunu məsələn məsləhətdən sonra deyirik ki, bunu işlətmək lazımdır, ev şəraitində bu maskaları etmək lazımdır. Yəni o demək deyil ki, biz firmanın nümayəndəsiyik, firmanı reklam eləyirik, ancaq yenə də ev şəraitində də biz maskalarımızı deməliyik. Mən elə gəlir ki, məni gözləyən tamaşaçılar gözləyirlər ki, mən ev şəraitində Öz əllərindən, öz əllərinin altında olan məhsullardan necə istifadə edə bilərlər? Mən əlbəttə istəyərdim ki, bir-iki maska deyəm. Maskanızın birini deyin, ikinci maskamızı isə fasilədən sonra deyərsiniz. Olar. Buyurun. Deməli, mən istəyirəm xanımlara bir dənə maska deyəm. Çox gözəl bir maskadır. Deməli, neyinirik? Bir xörək qaşığı kəsmik götürürük. Əlbəttə, mağaza kəsmiyi nə üçün məsləhət görürəm? Çünki bazarda olan biraz duzlu olur. Ancaq duzsuz bir kəsmik götürürük. Bir xörək qaşığı, bayaqları Pərvanə xanım da şaftalı yağından danışdı. Həqiqi də o çox gözəl qırışları aradan götürəndir. Deməli, bir xörək qaşığı şaftalı yağı götürürük. Əgər o olmasa, məsələn, zeytun yağından istifadə etmək olar. Biraz ona süd əlavə eləyirik. Bir də biraz markov suyu. Kök suyu, sarı kök, bəli. Onları yaxşı-yaxşı qarışdırandan sonra hər zaman olduğu kimi üzümüz təmiz olsun. Üzümüzdə onu 20 dəqiqə saxlayandan sonra yuyuruq və o üzümüzdən, ondan sonra da özümüzə aid olan, yəni nəmləndirici kremlərdən istifadə edə bilərik. Bu ağardıcı bir vasitədir. Mən elə gəlir ki, hər kəs onu istifadə edə bilər. Çox sağ olun. Mən fikirləşirəm ki, tamaşaçılarımız qeyd etdi. Ancaq maskalarımız ardıcıl olaraq olacaq. Sayını deyə bilmərəm. Artıq bu Zita xanımdan asılı. Bizimsə indi fasiləyə keçmək vaxtımızdır. Fasilədən sonra qaldığımız yerdən davam edəcəyik.
Çox sağ olun uşaqlar, əla. Deməli, Zita xanımın maskaları olacaq payız fəslində. Dəriyə necə düzgün qulluq etmək lazımdır, hansı maskalar məsləhətdir? Bir də mən verişin əvvəlində sual verdim kremlə bağlı. Mən elə gəlir ki, qaçırtmadınız. Təkrarən yəqin bizim efirimizə sonradan qoşulan tamaşaçılarımız var ki, onların da nəzərinə çatdıracaq ki, yəni payız fəslində bizim yay fəslində istifadə etdiyimiz kremləri dəyişmək lazımdırmı? Daha yağlı kremlərdən istifadə etmək lazımdırmı? Yoxsa yox. Ancaq görək Pərvanə xanımın işi nə yerdədir? Pərvanə, necədir vəziyyət burada? Yəni bitirirsiniz çünki yenə deyirəm, bizim məsləhətlərimiz də olmalıdır. Yəqin ki, ekran qarşısında əyləşən bizim tamaşaçılarımız bizdən maska reseptləri də gözləyirlər ki, saç üçün maskalarınız qalıb, maska reseptləriniz. Aha, bitirirsiniz, hə? Mənə gəl ki, bir dodaq boyası qalıb. Bəli. Aha, üzdə doğrudan da korreksiya çox bilinmir. Yəni ki, altdan işlənməsi ancaq dəyişiklik bilinir. Əla, çox gözəl. Ən sevdiyim bir tünd tonlardır. Mənə fərqi yoxdur da. Yaz, yay, payız, qış o tonlardan istifadə eləyirəm. Gözəl. Yəni, bir kiprik qoymaqla doğrudan da artıq bir gecə makyajına çevirmək bir olar. Bir kiprik, bir də biraz gözünü, misal üçün kiprikləri. Xanımımızı geniş planda zəhmət olmasa. Bir də boyanın rəngini də dəyişmək olar. Aha. Yəni ki, xanımın seçiminlə də, yəni. Çox sadə, çox gözəl, yəni gündəlik bir makyaj alanda əlinizə sağlıq, əyləşə bilərsiniz. Ah, bizim kokteylimiz də artıq hazırdır. Kokteylimizin tərkibini yəqin ki, Bəxtiyar xatırladacaq. Xatırladıqdan sonra isə artıq bizə yəqin ki, bugün də olsa, görürəm ki, 1, 2, 3, 4, yəni sayımız 4-dür mü? Hə, yəni təqdim eləyəcəksiniz, yoxsa yox. Dadına baxıq, yoxsa yox. Bunun dadına baxmaq lazımdır. Hə, siz tərkibini deyin, verin, mən də dadına baxım o arada. Qonaqlarımıza tərkib. Birini verin, dadına baxım siz tərkibini buyurun. Xatırladığına qədər. Hoş olsun. Aha, xatırladın. Bir nəfərin, yəni, porçasını deyirəm. Yəni, bir kivi, yarım armud. Əgər armud balacaqsa, bütün armud, yəni, da əlavə eləyə bilərlər. Apelsin, portağal və ananas. Əlavə edirik. Bu salat, bəli, çox effektli salat. Bu kokteyl çox effektli kokteyldir. Gözəl, əla. Zəhmət olmasa, hə, qonaqlarımız üçün də təqdim eləyərdiniz. Bizim padnusumuz da istəyirsiniz oradadır. Yox, profesional şəkildə təqdim olunacaq. Leyla, sən də zəhmət olmasa keçib əyləşərdin yerində. Çox sağ olun. Zita xanım, buyurun, hansı ki maskalarda söhbətimiz qalmışdı, o yerdən də davam edək, kokteylləriniz sizə gəlir. Problem deyil, Tacirə xanım. Mən bir dənə onu xatırlatmaq istəyirəm ki, yəni biz maska seçimində, çox sağ olun, maska seçimində əgər biz üzümüzə maska ediriksə, biz onu bilməliyik. Maskalar var, ağardıcı maskalar, var qidalandırıcı maskalar, var quruducu maskalar. Yəni, biz üzümüzün tərkibini də unutmalı deyilik. Mən istəyirəm indi bir-iki dənə qidalandırıcı maska deyəm. Çünki qidalandırıcı maskaya hər kəsin ehtiyacı var. Yaydan sonra üzümüz başlayır qurumağa. Yəni, əldə olan məhsullardan, bugünkü gündən meyvələrdən, tərəvəzlərdən istifadə edə bilərik. Maskanın biri artıq da demək olar ki, üzümün ən gözəl bir fəslidir. Və üzümdən biz çox zaman maska edə bilmirik, çünki o biraz sulu vəziyyətdə olur. Sadəcə olaraq biz iki dənə üzüm giləsi əlbəttə ağ üzümdən istifadə edə bilərik. Onların belə biz ortadan bölüb çərdəyən çıxardandan sonra, yəni onu biz üzümüzə sürtərək maska şəkilində. İndi ola bilər iki dənəsi işlənməsin, üç dənə işlənsin gilələrdən. 20 dəqiqə üzümüzdə saxlayandan sonra, biz üzümüzü yuyandan sonra o qədər üzümüz təravətli görünür ki, çünki biz bilirik ki, üzümün tərkibində böyük bir minerallar, böyük bir vitaminlər var. Yəni, bunu da edə bilərlər. Bugünkü gündə şəxsən pomidordan danışaq. Ləkələri çox gözəl aparan bir vasitədir. Pomidoru biz götürürük, süzgəçdən də keçirdə bilərik. Süzgəçdən keçirtməsək də, hətta onu biz belə qabığın soyandan sonra dilim-dilim üzümüzdə saxlasaq, yenə də onun fərqini görə bilərik. Bilirsiniz, tamaşaçılar belə diqqət yetirməsə, pomidor nədir ki, onun da fərqin olsun, üzüm nədir ki, onun bir fərqi olsun. İnandıram sizi ki, elə meyvə tərəvəzlər var ki, çiyələn özüdür, bugünkü gündə morğun özüdür. Onlar çox-çox bahalı maskaları əvəz edirlər. İndi mən bir dənə də maska deyəcəm, xarş edirəm, xanımlar diqqətli olsunlar, bunu yazmaq lazımdır. Olar mı? Buyurun. Banandan istəyirəm mən maska deyəm, çünki banan özü də nəmləndirici, qidalandırıcı bir vasitədir. Deməli, bir dənə bananı, əlbəttə çox yetişmiş bir bananı götürürük, onu qabığın soyandan sonra onu yaxşı-yaxşı əzirik. Onun tərkibinə bir az süt qatırıq,
Biraz da limon şirəsi qatırıq. Yenə də hər zaman olduğu kimi, ola bilər ki, o suyuq vəziyyətdə olsun, pambıq vasitəsilə biz onu üzümüzdə saxlayaq. 1-20 dəqiqə saxlayınızı. Ola bilər ki, bir dənə banan artıqlıq eləsən. Yəni, o maskanı bir gün soyuducuda saxlamaq olar. Çünki onun tərkibində süd xarab olmur. Bir gündən artıq soyuducuda onu saxlamaq olmaz. Çox zamanda... Yenə də mən istəyirəm ki, baldan bir dənə maska deyəm. Balın özü də tərkibi çox qidalı olduğuna görə. Deməli, 100 qram balı götürürük, ona biraz spirt əlavə edirik, biraz da su. Bunu biz əlavə eləyəndən sonra üzümüzə gündə 2 dəfə, 3 dəfə lasyon şəklində. Ancaq onu biz üzümüzə çəkən bir vaxt 20 dəqiqə, məsələn, yarım saat saxlayandan sonra üzümüzü mütləq və mütləq yumalıyıq. Başqa belə maskalar yenə də təkrarən deyirəm, almanın özüdür, almanı biz süzgəsdən keçiririk, düzdür o maskanı çox saxlamaq olmaz, çünki qaralır, onun tərkibində olan vitaminlər də ölür. Maskalar həddindən artıq çoxdur, Tacirə xanım. Bizim də zamanımız çoxdur, bugün deyil, qarşıda o qədər zamanımız var ki, sadəcə maskaları elə deyirik ki, dediyimiz maskaları eləyəsiz ki, irəliyən verilişlərimizdə də digər başqa maskaları deyək ki, siz də onları istifadə edəsiniz. Bəli, Zita xanım da oradan da hər zaman gözəl məsləhətlər verir, ancaq elə xanımlar var ki, elə kübar xanımlar var ki, onlar haradasa biraz təmbəlik edirlər, qulluq üçün salona gedirlər və ya hazır məhsullardan istifadə edirlər, yəni əllərindəki olan məhsullardan istifadə etməyə biraz təmbəllik edən xanımlar, məhz sizin seçiminiz Pharmona kosmetik məhsulları ola bilər. Bax, Pharmona kosmetik məhsullarının tərkibi də bitkilərdən hazırlanıb. Saçın tökülməyinin qarşısına almaq üçün şampunlar, ampulalar, quru saçlar, yağlı saçlar, kəpəkli saçlar üçün xüsusi gözəl şampunlar, üzü dərindən təmizləmək üçün toniklər, gözaltı qırışları, üzdə olan qırışları, əldə olan qırışları aparmaq üçün xüsusi keyfiyyətli kremlər, sonra çivzələr, ən çox şikayət bizim tamaşaçıların çivzələrdən idi, ləkələrdən idi. Bax, bunları aparmaq üçün burada gözəl tərkibli, gözəl kremlər var ki, istifadə etdikdən sonra tez bir zamanda nəticəsini görə bilərsiniz. Masaj üçün gellər var, kremlər var. Ayağın qoxusunu aparmaq üçün siz burada xüsusi kremlərdən istifadə edə bilərsiniz ki, ayağınızdan həmin o pis qoxunu tamamilə aradan qaldıra bilərsiniz. Bir şey də nəzərinizə çatdırım ki, Pharmona kosmetik məhsullarının Azərbaycandakı rəsmi distributoru AMC şirkətidir və Azərbaycanın bütün bölgəsinə çatdırılmaq imkanı var. Çatdırılması isə pulsuzdur. Heç bir ödəniş etməyəcəksiniz. Əlavə məlumat almaq üçün, sifariş etmək üçünsə bu nömrələrlə əlaqə saxlaya bilərsiniz. 055-671-67-54, 070-244-08-15, 022-255-14-11. Bax, indi heç də gecikməyin. Götürün bu nömrələrə zəif vurun və sifarişlərinizi verin. Keçək bizim saça qulluq. Yenə də yəqin ki, Pərvanə xanım, maskalarınız var. Buyurun, maska reseplərini verin. Deməli, mən ekspres maska demək istəyərdim xanımlar üçün. Kimin, misal üçün, meyvənin suyunu çəkmək və yaxud ilaxı başqa şeylər eləmək. Yəni, bizim saçlarımız hamımız bildiyimiz kimi vitaminlərdən və B2-di, B6-di, B9-du da, ADC-di bu vitaminlərdən ibarətdir. Ona görə mən maska demək istəyərdim. Deməli, apteklərdə satırlar da ampula şəkillərdə B2, B6, bir də B12 vitaminləri. Onları alırsınız, hərəsindən bir ampula qatırsınız. Bir də əlavə eləyə olunur, ora yenə hərəsindən bir çay qaşığı yağlardan, misal üçün şöytəli yağı, badam yağı bunlardan istifadə olunur. Qarışdırıb, yəni saçların dibinə acana yenə illiq şəkildə saçların dibinə yeritmək. Yerdə qalan mayəndə saçların uzunluğuna. Yəni mayəndə hazırlayırsa saçın miqdarına görə, yəni hazırlamalıdır. Kimin saçı gödəkdir, kimin saçı uzundur, çoxdur, azdır. Yəni hər xanım öz saçı miqdarını bilib ona uyğun hazırlamalıdır. Yəni bu maska ekspres maska deyilir də. Yəni həm tez hazırlanır, həm də tez olunur. O hazır vitaminləri alıb saçın dibinə vurursan. Bir də payız fəslində ən yaxşı kömək eləyir. Çiyələm, nə bilim, moruq, sonra meyvələrdir də, almadır, armuddur. Bunların püresini, misal üçün, sıxıb suyunu, içinə də yenə bir çay qaşığı, ya iki çay qaşığı limon suyu əlavə eləyirsəm, bu meyvələrin və
yağıdaların da içinə, yəni hər hansınsa hazırlasaz. 2 çay qaşığı limon suyu əlavəsiz, bir de yeni efir yağlardan istifadə edirsiniz de. Yani o, məsəl üçün kokos yağı da çok güzel yağdır, dolu vitaminlərlə zəngindir. Yine şöytəli yağıdır, badam yağıdır, sonra zeytun yağlardır. Bunlar hamısı saça çok güzel bir təsir görsədirlər. Yani her hansı bir meyvənin şirəsini ya kaşa deyirlər de, onu belə əzimdə sıyıq hazırlayıb o yağlardan içinə töküb bir çay qaşığımı. Bir de apelsin yağı var. Portağal yağı. Və portağal yağı. Ondan yani xanımlar kimin saçı yağlıdır, yani ondan istifadə edib 2-4 damcı belə. Maye damcıladıb saçın dibine vuranda o da yaxşı təsir edir yağlı saçlar üçün. Yine qatıqla hazırlanan bir maye olur da. Misal üçün bir elə bil ki bir xörək qaşığı qatıq götürülür. Tərkibinə damcıladırsan 2 ya 4 damcı apelsin yağı, portağalın yağını bir de rozmarin yağı əlavə eləyirsən. Bir de bir yumurtanın sarısını. O mayeni karıştırıp saçın dibine bir uzunu vuranda o da misal üçün yağlı saçlara çok geçer bir qidadır. Yani yine qatıq yağlı olmasın bir dərəcə. Yani ne kadar yağlı az olsa bir o kadar yaxşıdır. Çünkü saçın dibi onsu da yağlıdır. Bir de yağlı saçı dibi yağlı olan xanımlara məsləhət görərdim ki, hər dəfə yuvandan sonra darçını dəmləyib çay kimi. Sonra ondan elə bir ki yaxalamaq saçların dibini. Ümumiyyətlə, əgər fikir versəz, yağlı saçlar üçün şampunların tərkibində darçın olur. Əgər kimsə oxuyursa sastavı da, yəni şampunun sastavını, tərkibini oxuyursa, yəqin fikir verər ki, orada darçınsız olmur yağlı saçlar üçün. Darçın iminlə yağlılığı yağlı saçlardan ötürüdür, o yağlılığı götürür yəni darçın. Yani istifadə eləmək çox yaxşıdır bunlardan. Çox da gözəl effektlər olur, yəni təsirləri olur. Mən yağlı deyim, mənim saçlarım. Mən məsəl üçün bəzi bu maskalardan istifadə eləmişim, effekti də çox qəşəng olubdur. Sonra misal üçün balqabaq deyilir də bizdə. Bəli. Balqabağın suyu, bir də yenə onun tərkibinə əlavə eləyirsən 2 çay qaşığı limon suyundan, bir də müəyyən bir istədiyiniz evdə olan bir yağlardan da. Yəni yağı deyim çox töküm yox, olmaz. Yani onun miqdarı olmalıdır da. Yani o limon suyunu da əlavə verir ki, o yağın nə deyim, yaysın yandırsın. Başı yani aha, yandırsın. Və yaxşı yayılsın saçın dibine. Yani o da ən gözəl payız fəsli üçün bu balqabaq maskası, sonra meyvələrdən hazırlanmış kaşıtsalar da deyilir ona. Sıyıqlar. Sıyıqlardan istifadə olunsa, qatıqdan istifadə olunsa xanımların saçı çox canlı olar və gözəl olar. Bir de ekspres maskadan mütləq istifadə eləsinlər. Yani zəhmət mükəmməl olmasa ekspres maskanın tərkibini bir də xatırladın. Deməli ampulada satılır apteklərdə. B2 vitamin, B2. B6, bir de B12. B5 vitamini olsa, yani onun da ziyanı yoxdur. Bir de vitamin E, A bunlarda, vitamin C olur yani bunlar apteklerde ampula şeklinde. Yani bunların nətər deyim, smesdə vitaminov hazırlayıb, içinə də misal üçün rozmarin, ya nə bilim şəftəli yağı, müəyyən bir yağdan hərəsinə bir çay qaşığı əlavə eləyib, hazırlayıb, isidib, yani illik şəkildə saçın dibinə vurub, sonra yenə hər hansı bir maska, yani xanımlar bunun yadlarından çıxartmasınlar, hər hansı bir maskanı saça vuranda mütləq pükələnməlidir baş. Yani ki, ancaq isti olmalıdır. Bəli, onun həm təsiri yaxşı olur, həm də tez olur da, yani ki, tez əmələ gəlir. Yani bu maskanı, bu ekspres maskanı misal üçün любой vaxt istifadə edə bilərlər də, bir həftə, həftə yarım, 2 həftə, 10 gün, yani ki, fərqi yoxdur. Bu çox gözəl vitamin tərkibində çoxdur saçlarımıza. Saçlar ən çox bu vitaminlərlə də qidalanırlar, ən çox saç. Məsəl üçün sidina çox olanda, ağ saçlar çox olanda B3 vitamini çatmır insanda. O insan misal üçün balıqdan, qatıqdan, sütdən çox istifadə eləməlidir. Sonra çitnə kapusta
deyirlər ona. Hə, gülkələm. Bəli, gülkələmdən çox istifadə eləməlidir. Bax, bu vitaminlər, misal üçün, saçda, əgər orqanizmada çatmırsa da, bu vitamin, saç başlayır tez ağarmağa. Hmm. Yəni, ona görə daxildən müalicə vaxt olmayanda bu ekspres maskanı istifadə yox, həm deyilə, payız fəslində ən çox saçlarımızın təsadüf edirik ki, tökülən vaxtı olur. Onda elə sizin saydığınız tərəvəzlərin bəli. Də mövsümü olur bəli. Ki, biz həm maskanı, həm xaricdən, həm daxildən qulluq etsək, nəticəsini daha tez əldə eləyə bilərik ki, nədir ki, balqabağın belə götürəndə soğunu da içə bilərik. Bir mədə də, yəni yenə xanımlar baxsınlar, yəni xeyirlidir. Ola bilər ki, soru çalar, miqdarı nə qədər, yəni saçın massasına baxır. Uzunluğuna, qalınlığına, nazikliyinə baxır. Yəni biz artıq eyni ilə, məsəl üçün, bir qaşıqdırsa iki qaşıq eləyə bilərik, bəli. Üç qaşıq eləyə bilərik, miqdar eyni bəli. Olmalıdır. Yəni xörək qaşığı da, xörək qaşığısa, xörək qaşığı kimi artıra bilərik, çay qaşığıdırsa, çay qaşığı kimi artıra bilərik, damcıdırsa, damcıların miqdarını porsiya artıra bilərik. Çox sağ olun Pərvanə xanım, təşəkkür edirəm. Nəysə deyəsən, əlavəniz var Zita xanım, hə? Yox, Pərvanə xanım dediyi maskalar əlbəttə hər kəsə çox böyük ehtiyacı var. Yəni dediyi maskalar B qrupundan ibarətdir. B qrupu yəni bizim hər zaman bizim saçımıza, dırnağımıza, dərimizə çox böyük bir ehtiyacı var. Bu qidalandırıcı bir maskadır ki, yəni saçlar canlansın, məsələn, yanmış saçlar, bəzən yenə də deyirəm, boyadan, fenlən çox istifadə edirik və çox şeylərə məruz qalır. Mən istəyərdim ki, çox tamaşaçılar hər zaman artıq da tökülməyə başlayan saçlara bir dənə maska demək istəyirəm. O da elə bir çətin bir maska deyil. Düzdür, efirdə biz onu bir dəfə demişik ola bilər. Ancaq məndən xahiş eləyiblər, ona görə də istədim, söz istədim sizdən ki, bu maskanı deyim. Sadəcə götürürük, qarçitsa xardaldır. Xardal. Quru xardal paraşoku, yəni bütün marketlərdə satılan. Məsələn, 2 xörək qaşığı xardal götürürük. Bir xörək qaşığı zeytun yağı da ola bilər, yenə gerçək yağı da ola bilər. Yəni duru yağlardan daha badam da çox. Badam yağı da yəni. Yox, badam yox. Yağı demək olar heyifdir. Çünki onu xardal onun tərkibini öldürür. Aha. Ona görə də ola bilər günə baxan yağı olsun, qarqudalı yağı olsun. Deməli, o xardala əlavə eləyəndən sonra o qədər ona qaynar isti su əlavə eləyirik ki, o artıq da suyuq vəziyyətində olsun. Aha. Suyuq vəziyyətində olandan sonra gözləyirik, biraz soyur. Çünki yumurtanın sarısını ona əlavə etsək, yumurtanın sarısı biraz pişə bilər. Bir dənə yumurtanın sarısını əlavə eləyirik. Yarım çay qaşığı da şəkər tozu. Şəkər tozu nə üçün lazımdır? Artıq xardal özü, məsələn, bəzən hər kəs evdə də onu düzəldir. Onun tərkibində biraz biz şəkər tozu qatsaq, o daha da çox keyfiyyətli ola bilər. Bunu biz deməli yaxşı-yaxşı qarışdırandan sonra saçlarımızın divinə. Ancaq xatırladım ki, bu maskanı 10 dəqiqədən artıq saxlamaq olmur. Yenə də Pərvanə xanım dediyi ki, ümumiyyətlə bütün maskaları, saça qoyulan maskaları mütləq bükələmək lazımdır. Yəni çalafan papaqlar var, ondan sonra hamam papaqları var. Mətbəxdə istifadə etdiyimiz adi o maska çox yandırır, onu isti eləmək olmaz. Sadəcə olaraq o çalafan papaqla əgər biz onu örtsək, elə onun qıcıqlanması özünə bəsdir. 10 dəqiqədən sonra yəqin ki bizə aid olan gözəl şampunlarımız var. 10 dəqiqə saxlamalıyıq. 10 dəqiqədən artıq mümkün deyil. Çünki bilirsiniz, bəli, çox yandırır. Yandırmaq da o deməkdir ki, yəni ölmüş demək olar ki yumurtalıqları qıcıqlandırır. Aha. Və yeni saç əmələ gəlir. Və haradasa saçın tökülməsinə çox gözəl köməkli eləyir. Mən, bəs bunu hansı aralarda istifadə eləmək hansı lazım? Hansı aralarda? Məsələn, bax, siz deyirsiniz, müalicə müddətində. Müalicə müddəti də, məsələn, bir il boyu yəni istifadə təbii ki, edəsi deyilik. Tökülməyə başladısa, heç olmasa bir kursu nə qədər davam eləyə bilər? Mən sizə deyim də, bir kursu minimum 10 dənə. Ümumiyyətlə, bütün maskaların... Yəni dalbadal mı, yoxsa saçımızı yuduqdan? Məsələn, saçımızı yuduqdan, əgər düzdür, o biraz çox incidən bir maskadır. Onu, yəni, hər dəfə yuanda biz onu eləyə bilmərik. Həftədə bir dəfə də etsək, amma minimum 10 dənəsi olunmalıdır. Əgər dözə biliriksə, məsələn, həftədə 2 dəfə də eləyə bilərik. Ümumiyyətlə, bütün maskalar o deməkdir ki, biz üzümüzə maska deyirik, ilin 12 ayı onu işlətmək lazımdır. Yox, maskaları dəyişmək lazımdır. Elə olsaydı, biz elə ilin 12 ayı bir maskanı götürərdik, bu da təkrar eləyə eləyə durardı ki, qaçıran tamaşaçılarımız var. Məsələn, bəzən tamaşaçılar deyir ki, siz demişsiniz, biz də onu eləmişik. Aha. Biz demişik, bunu 10 dəfə elə gedəm. Mən, məsələn, mənim yanıma birdən gəlib, siz demişdiniz ki, filan yağı sürt üzünə. Yox, axı, biz ancaq onu vururam. Yox, yox, biz hansı arada etmək lazımdır, dəyişmək lazımdır. Bəli, bunu diqqət etsinlər. Hər zaman bunu xatırladırıq. Bax, məsələn, B
bayağı Pervanə xanım bir dənə maska dedi. Yəni fenlən hər bir qadın istifadə edir. Yəni fenlən saçını yumamışdan əvvəl heç bir çətin də maskalar deyil. Hə, gündəlik onu eləmək olar. Edə bilər. Yəni saçlarını artıq o bilir ki, o fen onu zədələyəcəkdir. Bunu eləyə bilər. Amma o ki qaldı o qidalı maskalar, tük çıxardan maskalar, qıcıqlandırıcı maskalar. Bəli, onların kursu 10-15, ondan artıq eləmək olmaz. Sonra fasilə vermək lazımdır. Nə qədər fasilə vermək lazımdır? Fasilə, bilirsiniz, əgər biz onun artıq da fərqini görürüksə, görürük də saç tökülməyimiz diyanıqdır. Bile, demək olar ki, 2 ay, 3 ay fərq vermək olar. Elə olar ki, əgər artıq da sizi heç ona ehtiyac yoxdur, bu, mən dediyim maska tökülməyə qarşıdır. Tökülməyi diyandıran və yeni tüklərin çıxmasıdır. Əgər görürük ona ehtiyac yoxdursa, başqa bir maskalara keçə bilərik, meyvədən, tərəvəzdən. Yəni biz nə daxilən, bax, məsələn, Baxtiyarın da bizə bir kokteyl düzəldib, mən də onun adına baxdım. Onun tərkibində o qədər gözəl meyvələr, bundan axı mənə heç bir ziyanı ola bilməz, xeyrindən başqa, elə deyilmi? Elə də biz saçımıza, üzümüzə nədənsə istifadə ediriksə və bilirik, hər kəs şuurudur, məsələn, tutaq ki, apelsin var bunun tərkibində, ya portakal var, tərkibində vitamin C var, kivi-də böyük bir vitaminlər var. Yəni bunu hər kəs düşünərək heç nədən çəkilməsinlər, saçlarınızda da, üzlərinə də. Əllərinə də, əllərə qulluq hamıdan böyükdür. Çünki yay zamanı çox günə, məsələn, üzümüzə günə qarşı krem vurmuşuq, qoruyucu kremdən istifadə eləmişik, amma əllərimizi unutmuşuq. Buna da çox böyük diqqət. İndi yəqin ki, verilişlərimiz həddindən artıq çoxdur. Bir gün əllərə həsr eləyərik, bir gün ayaqlara. Amma yenə də maskanı edən bir vaxt gerək axıra qədər onu etmək lazımdır. Bəli, biz hissələrə bölürük, yəni ki, bir günümüzü ayırırıq əllərə, ayaqlara, üzə, boğaza, bədənin müxtəlif nahiyələrinə, saça belə götürək. Ancaq ümumən bu qulluğu siz hər zaman etməlisiniz. Çünki bu çox vacibdir, çox əsasdır. Xanımlar diqqətli olmaq üçün həmişə özlərinə baxmalıdırlar ki, gözəl görsənsinlər. Çox sağ olun, təşəkkür edirəm. Baxtiyar, bax görürsən, arada yenə də sənin əməyinə burada çox böyük qiymət veririk. Aa, salat da çəkmişsən, hə, hazırdır. Yaxşı, deyirəm, qoy çəkmişkən salatın da dadına baxım, görüm necə alınıb. Kulinar verilişindən sonra darıxmışam yeməklərin dadı üçün, yəni ki, aşbazların hazırladıqları yeməklərin dadı üçün. Ləzzətlidir, əladır. Doğrudan da əlinə sağlıq. Bilmirəm, bu sənin əlinin duzudumu, əlinin dadıdımı. Bilmirəm, həmişə özüm hazırlayıb yediyim üçünmü? İndi Bəxtiyarın hazırladığı salatlar belə mənim üçün xoş gəlir. Bunun səbəbini hələ aydınlaşdıra bilməmişəm. Bəlkə də Bəxtiyarın özünün hazırladığı bu mayonezin dadıdır ki, xüsusi hazırladığı salatlara dad qatır. Əlinə sağlıq, çox gözəl. Yəni ki, əgər siz də Bəxtiyarın hazırladığı gözəl, ləzzətli təamlardan dadmaq istəyirsinizsə, Elegans restoranına üst tuta bilərsiniz, hə? Gedib orada ləzzətlərin də dadına baxıb qiymət verərsiniz. Bu qədər. Təşəkkürə, çox sağ ol, əlinə sağlıq. Qonaqlarımıza təşəkkür edirəm. Gəldiniz, çox gözəl məsləhətlər verdiniz. Yəni ki, bugün mən fikirləşirəm ki, hər kəs üçün çox vacib olan məsləhətləri verdiniz. Hər kəs də yəqin ki, qeyd elədi, götürdü. Götürməklə deyil, bunları istifadə etmək lazımdır. Bugünlük isə bizlik bu qədər. İnşallah sabah Touch Show eyni vaxtında davam edəcək. Bir də daimi tamaşaçılarımızın nəzərinə çatdırım ki, Touch Show artıq həftə içi 6 gün efirdədir. Şənbə günləri isə 10:30-da xüsusi xanımları nəzərdə tutmuşuq ki, hər kəs öz evinin rəssamı olmalıdır. Burada əlimizdən gələn qədər sizə lazım olmayan əşyaları dəyərləndirib, gözəl əşyalar hazırlayacaq ki, siz də onları ətrafınızda istifadə edəsiniz. Bu qədər. Hələlik deyirəm, çünki sabah eyni vaxtda saat 10-da burada olduğumuza görə. Why pick it?
I told you, but I can't.